Herba Flora'nın zərif çaylarının baş sponsorluğu İsmaillı'da yerleşen Şöhlətoğlu İstirahət Mərkəzi, Azər Hüquq Mərkəzi, Hüquqşünas Tahı Hüseynov yayımlanan Gəl Danış Sosial Kriminal Layihə başlayır. Gəl Danış, sosial kriminal layihəniz görüşümüzə gəldi. Qaynar xətlərimiz aktivdir, müraciətlərinizi ünvanlaya bilərsiniz təbii ki. Yeri gəlmişkən, həftə sonu yenidən rayonlarda oldu əməkdaşlarımız, müxbirimiz Lailə tərtərə yollanmışdı. Və nələr baş verib, bunlardan biləcəksiniz, bunlardan məlumatınız olacaq. Bundan başqa, Talih buradadır ki, ötən gün biz danışa bilməmişdik. Talih ilə bağlı danışacağıq, o övlad, Teyyub ilə bağlı, övladları ilə bağlı. Bugün bu studiyamızdadır. Ötən 5-ci günü xanımın qaynana var idi burada. Adını unutdum, adı nə idi onun? Lailə. Aha, o da olacaq burada. Qaynana, 4 gəlini olan qaynana. Seyhranə. Seyhranə də burada olacaq. Seyhranə xanım burada olacaqmı? Bəli, bəli. Seyhranə xanım haqqında çox məqamlar bəlli oldu. Bugün gedişatda biləcəksiniz nələrin baş verdiyini. Bəli, nə lan, kimsə gəlib, keçirmək istəyirsiniz? Aha, yox, yəni bildim, dedim, bəlkə kimsə gəlib. Samirə Yusif qızı qonağımızdır, bir alqışlayaq qonaqlarımızı. Rasim müəllim, xoş gördük sizi, Şamaxıdan gəl. Bir Rasim müəllimi rəydən alqışlayaq, sənətkarımız, xoş gəlib, həmişə siz gələsiniz. Vahid Əliyev, Respublikanın əməkdar artisti, salamlayaq Vahid müəllimi də. O da bugün bizə danışacağı bir sıra məqamlar var. Bir sıra məqamları var və Elnara xanım Eydarova, bir onu da alqışlayaq, aktrisamızı salamlayırıq, xoş gəlib, hər biri xoş gəlib. Necəsiniz Vahid müəllim? Bir Rasim müəllimdən başlayaq, Vahid müəllim bir açılış eləsin, açılış edin. Amin, necə olacağım, çox yaxşı. Çox yaxşı. Nəhayət ki, nəhayət ki, çox sağ ol ki, deməli, şənbə günü bizi... Tağı müəllim də sağ olsun. Deməli, Şöhlətoğluna qonaq apardım. Danışacaq, o bayrədə danışacaq. Mən Noruz müəllimə, onun ətrafında olan, onunla işləyən insanlara çox sağ ol demək istəyirəm. Təşəkkür. Danışacaq, səbirli olun. Səbirli olun, danışacaq. Tağı müəllim özü də gəlsin, çünki əsərin qəhrəmanı da burada olmalıdır. Yox, Tağı müəllimin əlbəttə İsmaillidə xüsusi yeri var, o heç. Arzu eləyirəm gün o gün olsun ki, Qəbəliyə də biz aparsın. Pis olmazdı, pis olmazdı. Amin. Amin. Amin deyən dillər var oldu. Amin. Rasim müəllim, xoş gördük sizi. Ay, həmişə siz gələsiniz. Necəsiz? Çox sağ olun, minnətdar. Səhhətiniz necədir? Hamınızı salamlayıram, çox gözəl, yüksək səviyyədə. Deməli... Şamaxıdan gözəl salamlar sizə, Şamaxı xalqından, Şamaxı elindən, başda onun hörmətli başçısı Tahir müəllim olmaqla. Təşəkkür edirəm, minnətdarım, Allah razı olsun. Rasim müəllim, deməli, mən hələ müxbir vaxtlarından, Elnarə xanım, 12 il, 11 il bundan qabaq, hər o mövzu, yaxşı mövzu axtaranda üst tuturdum Rasim müəllimci tərəfə, Şamaxıya, Məlhəm kəndinə, həm ATV kanalında çalışanda, həm ondan sonra fəaliyyətini dayandırmış lider kanalında da çalışanda, veriliş aparanda da, orada da Rasim müəllimci ilə Şamaxıdan 3 bölüm vermişdim. Çox maraqlı da qarşılanmışdı. Üstəgəl, indi nəvəsini soruşuram. Hələ Space televiziyasında da mən gəlmişdim ora bir gün o filmin tarixi ilə bağlı. Deyir, indi nəvə məskərliyə hazırlaşır. Mən çəkəndə uşaq idi, əməlli başda. Bir onda 6-7 yaşı vardı, 8 yaşı var idi. İndi görün, maşallah, əskərliyə gedir. Ay, rəym ağırdı. 12 il keçib üstündə qocalmış, amma yavaş-yavaş. Ona görə... Gəldi əsgərlikdən, şükür Allah, hamının gözəl. Əsgərlikdən gəlib, su gətirin oradan mənə. Bu nədir? Gələk danışmayardım bu bayrədə, hə, Nara xanım? Biz çalışırıq, ha, sənin verilişində çalışırıq ki, sən də əsgərlikdən qayıdasan, sən qayıtmırsan ki, qayıtmırsan. Allah canınızı sağ eləsin. Nara xanım, siz də yaxşısınızmı? Mikrofona, hər şey qaydasındadırmı? Salam, hər kəsi salamlayıram. Çox təşəkkür edirəm. Sizi gördüm, xəyal oldum. Allah canınızı sağ eləsin. Allah razı olsun. Danışacaq, Elmətdin, gəl bura. Amin, gələnə kimi mən bir nəfər xanıma deməli, xüsusi salamımı göndərmək istəyirəm. Qəndirə Şəmməndə ötküqnə. Deməli, təsəvvürlə,
gelmişim seher. Bir de görürüm Kadir Kıvay Məllim, hanım özü de, Qanira hanım özü internet, televizyon kanalında veriliş apartısıdır. Qayıtdı ki, dünən mən sizi görmüşəm, siz İsmaillidə olubsunuz, Ağdırda olubsunuz. Deyirəm ki, hə, olmuşam. Deyir, baxdım, gördüm, yaxşı istirahat edirsiniz. Amma doğrudan da bircə şey deyil, hələ bu yoldaşlara keçid eləməmişdən əvvəl. Mənim əzizlərim, mən getdim, gördüm, feyziyab oldum, elə Bakıdan çox yox. Bircə gün çıxmaqla böyük istirahat bölgələrimiz möhtəşəmdir, həqiqətən də. Mən hər dəfə o tərəfə gedəndə düzdür, mən Şöhrət oğulda olmamışdım. İndi oldum və gördüm. Mənim əzizlərim, yadınızda saxlayın ki, inanın mənə, istər böyüklər üçün, istər kişiklər üçün, istər qadınlar üçün hər bir şərait yaradılıb. Xüsusən də şərait bilirsiniz kimlər üçün yaradıb. O adam ki, Bakıdan çıxır, yaxud da ki, rayonlardan şəhərə gəlir, onlar Şöhrət oğulda tükan arxasında olan insanlar çox gözəl istirahat edə bilərlər. Bu, reklam vaxtından belə istifadə elədi. Vahid müəllim dedi, bu barədə danışmayacaq. Balıqdan danışmadım bax hələ. Nə? Balıqdan danışmadım. Danışacaq, səbirli olaq. Tağım müəllim, siz də xoş gəlmişsiniz. Xoş gördük. Amin müəllim, siz bu aqsaqqalı niyə o vaxtları aparmırdınız ki? 5 illik arzusunu gerçəkləşdirmişəm, danışacaq. Burada amin deyən dillər var olsun. Amin, Allah təqim. Bayaq dedi artıq. Allah təqim əlimin canını sağ eləsin. Amin. Amin, amin. Bir də arzu edək ki, Qəbələ səyahətimizdə başlayın. Amin, inşallah İlki müəllim yuxarıdan deyir ki, mən amin demirəm. İndi yəqin ki, təqim əllim, İlki müəllim deyir, mən amin demirəm. İndi yəqin ki, məqsədli şəkildədir. Biz davam edək, keçək mövzumuza, amma belə bir pozitiv enerjidə başladıq. Elməddin buradadır. Elməddindən yaxşı xəbərlər var. İndi danışacaq gedişatda. Yox, Rafiq müəllim, çox xahiş edirəm. Belə dayanım, çox yaxşı xəbərlərimiz olacaq Elməddindən də. Özü danışacaq, indi hansı tərəfdən yaxşı olacaq, hansı tərəfdən yaxşı olmayacaq, biləcəksiniz. Amma o məsələyə qaydana kimi, biz istəyirik ki, bir Təyyuba keçid alaq. Təyyub, götür mikrofonu zəhmət olmasa. Təyyub, yaş neçədir? Salam, səsləri verək studiyaya. Yaş neçədir? Yaşım 32 yaşdır. Hal-hazırda 32 yaşım. Neçə yaşında evlənmişdin, Təyyub? Mən 22 yaşımda evlənmişdim. Ailə həyatı qurmuşdum. Burada hər kəsdən üzr istəyirəm bu barədə. Qulaq, ailən mi tanış eləmişdi, yoxsa özün körpəyəmişdi? Yox, valideyn səhvi deyərdim də. Valideynin... Məsləhəti nəticəsində görürüm. Heç mən o ailəni tanımırdım, məktəbi qutamadım. Başqa vaxt deyirsiniz, valideyn məsləhəti xeyirli olur. Nə oldu, Aytağ müəllim? Heç üzünü belə görməmişdim. Valideyn var, uşağa 3 yaşından araq içmək örgədir. İndi biz ondan danışmırıq ki. Onu deməli, təyyib istisnalardandır. Deyir ki, oğlan burun qan, sən də vur. Düz demirə, oğlan nədə qurur? Tağım əllimin dediyində çox böyük həqiqət var. Oğul, bir şey deyim mən. Mən valideyn məsləhətiylə Ailəçilikdə kişi-kişi olanda o ailə daha güclü olur. Mənim düzgün başa düşkünəm. Valideyn var ki, qarşı tərəfin puluna görə oğluna zorla deyir, qızına zorla deyir ki, onunla evlən. Valideyn var. Məqsəddir. Bəli, məqsəddir. Valideyn də var ki, yox, deyir, yox, mən götürəcəm, ölçüb pisəcəm. İndi yəqin onun ki, onun valideynləri ölçüb pismiyib sadədə. Bəli. Rasim əlim, təyib, davam edəcək. Rasim əlim, çox özür istəyirəm. Neçə illik ailə həyatınız var? Yaxın tutun mikrofonu. Maşallah, mən xeylər. Haradasa bir 55 il olacaq. Ay, maşallah. Neçə yaşında ailə qurmuşdunuz? Yadınızda qalıb mı? Yadımda qalıb, əlbət ki. Hə? Əlbət ki, qalıb yadımda. 20 yaşında. 20 yaşında. Maşallah. Və nə oldu, deyirdiniz, tez evlənmək bir şeydir. Amin. Rasim əllim. Maşallah, mənim nəticələrim var. Ay, maşallah, ay, maşallah. Amin, görürsən nə qədər geri qalıbsan. Böyük nəticənin, ay, qardaş, bir dayanın. Böyük nəticənin neçə yaşı var? Böyük. 2 yaşı var. Ay, maşallah. Birinin 6 aylıqdır, birinin 2 yaşı var. Yəni, tez evlənməkdə xeyirli olur arada, hə? Amma indiki dövrdə çətindir də bu. İndiki dövrdə etiraf edək ki... Yəni ki, biz Allahın işinə qarşıya bilmərik, Allah yaşadır hər bir yaradanı. Bircə şey deyim. Çox özür istəyirəm, ağıllı valideynin məsləhəti ilə 20 yaşında adam da evlənsə, amin müəllim, əgər öz övladını buna hazır görürsə və qarşı tərəfə də buna hazır və layiq görürsə, onda ailə xoşbəxt olur. Peyğəmbər s.ə.v deyib ki, gec evlənən bizdən deyil. Yəni, xahiş edirəm, ayağınızı den qalın, o tüklər demişsən, amin. Bir də bir şey var, amin. Yadında saxla ki, deyir ki, tez evlənənlə tez yuxudan ayılan heç bir vaxt həyatda ucuzmur. Sən indi gör nə gündəsən də.
Bunlar yaman mənim üstümə gəlib. Üçün müəllim, kəsmə. Tərpənərəm də, tələsməyin. Qulaq asın. Yaman üstü. Vahid müəllim, toyda 3 gün, 3 gecə mən, bax, gələcəksiniz toy axşamına da, toy axşamından bir gün əvvələ də. Düzdür, indi təzə şey çıxardıblar. Toy axşamını 2 gün əvvəl eləyirlər. İndi buna nə ad verirlər, bilmirəm. Qarın qutabına da gəlir ki, o da olur, hə, o da olur. Aydındır, davam eləyək, təbii ki. Teyub, ailə qurdun. Neçə il bir yerdə yaşadın? Mənim, qoy fikrimi bir dəqiqə çatdım. Aha, yaxın tut mikrofonu, eşitə bilim. 2008-ci ildə orta məktəbi qutaran ilisi mən açıq ürək əməliyyatı keçirdim. Valideynim məcburi köçkün ailəsində olmuşam. Əlimizdə nə var, nə yox əməliyyatıma tökdülər. Mənim valideynim o valideynlərdən olmuyor ki, evladının həyatı üçün və yaxud pul üçün evladın həyatını məhv eləyə. Mənim atam rəhmətlik, hətta evladları üçün canından belə keçəsi bir valideyn olur. Allah torpağını nurla doldursun. O valideyn, hansı valideyn uşağın pisliyini istəyir ki? Deyir ki, oğul, filan milyonerin qızını al ki, yox, filan milyonerin qızını al ki, əziyyət çəkməyəsən, mənim sənə ürəyəm, mən səni çox istəyirəm. Yəni, hamısında niyyət olsun da pozitivdir. Bəyəm, kimsə övladını oda atmaq üçün aparıb milyonçı qızına calayır və yaxud nəyini? Sənə qurban, mənə, bilmirəm, bəlkə səhv edirəm, özüm üçün səhv yeri qoyuram. İndi bu saat 32 yaşım var. Mənə belə gəlir ki, mən indi baxıram və çalışıram sənin psixologiyandan tutmağa. Sən həddindən artıq tələsibsən. Sən indinin özündə də hələ ailəçiliyə hazır deyilsən. Əzab var, əlbəttə görsənir o. Samirə xanım, var mikrofona deyin. Samirə xanım dedi ki, üzündə əzab var. Üzündə əzab yazılıb. Əziyyət yazılıb. Amma musiqi aləmi ilə məşğul olanlardan, mən onu görən kimi də duruşundan dedim ki, sizdə o, belə deyək də, o sənətə dedi, hə, bəs mən də o işlərinə məşğul olanlardan biri olmuşam. Bir incəsənət adamda həssas olur axı. İncəsənət aləmizdə, həm uşaqlarından incəsənət aləmində olan var. Yəni, mən məşğul deyiləm də, yəni işləmişəm. İşləmişsiniz? Bəli. Nə üzrə? Mədəniyyət evində işləmişəm, bədii rəhbər. Bədii rəhbər işləyirdin. Kənd mədəniyyət evində. Yox, fərqi yoxdur. Kənd olsun, şəhər olsun, ya Allah belə dağbaşı olsun. Sən bədii rəhbərliyin nədən ibarət olduğunu bilirdin, qardaş. Ay, Bahit müəllim, istedadı var da indi kənd yerində. Ay, nə istedada kişi? Çörək ver, çörək ye, bir növçəlikdə danışırsan sən. Xahiş edirəm, əlindən, qolundan yox. Ona görə bu illər təsadüfü müqəllilər. Oo. Həqiqət var sözündə, Vahid müəllim. 4-5 il cəmaat axmaqdır da, gedirlər, institut tutarırlar, konservatoriya tutarırlar, sonradan indi magistratura tutarırlar. Deməli, axmaqlar da, nə danışırsan sən? Yox, əstəğfurullah, yəni indi işləyib də kənd yerində. Ay, qardaş, denə işləməmişəm bədii rəhbər, sözü dalı seç. Sözümü geri götürür. Sözü görür, istəyirsin, sözüm. İndi təsadüf adamlar gəlir, bax, yorluqla məşğul olurlar. Bilmirlər, janr nədir? Bilmir grotesk oynayır, bilmir yumor oynayır, bilmir komedi oynayır. Bunları bilmeyen adam birden gelir aklına veriyor. Vahit müəllim coşdu. Vahit müəllim, yok, ben Vahit müəllimle bir işlemişim. Bir yerde işlemişim. İşlemişim, bilirim, biraz emosionaldı, her şey emosional reaksiyon. Ona ama... dözen bizi ye, bizi ye ona dözen. Yok, çok yaxşı insandı, biraz emosionaldı. Vahit müəllim, mövzu o değil de. O ikinci mövzudur. İndi onu biz araşdırmırıq. Biz i̇ndi, o yazdık. Vahid müəllim, indi kənd... Şəxsi həyatını araşdırırıq. Mövzu o olmasa da dəmiri içdi döyənlər. Biz indi onu döyüb. O olub keçib də vaxtında işləyib. Qutar, onu indi araşdırırıq. Təyyub, mən yenidən düzəliş edim. Təyyub, heç incəsənətlə məşğul olmur. Təyyub kənd yerində elə avtomobillərə nəzarət sistemində işləyir. Dincəldin mi, Vahid müəllim? Bilirsən necədir, qardaşım. Dincəlmək üçün onun gələk bir də şöhlət oğluna aparasın. Bu günləri, bu günləri, məni düzgün başa çıxınan mənim qardaşım, bu günləri Azərbaycan xalqının incəsənət sahəsində zövqü çox aşağı primitivdir. Niyə? Hamısına aid eləmirik, də bəzilərinə. Təsadüfi insanlar, təsadüfi musiqiçilər, təsadüfi müğənnilər, təsadüfi dırnaq içində aktyorlar aktyorluq eləyəndə təbiidir ki, aşıq gördüyünü çağırar. Tamaşaçı onlara baxandan sonra hansı dövdür sahibi? Seriallara baxırsınız, görürsünüz gənc aktyorlar, ifa edir, oynayırlar daha doğrusu. Əsəbləşirsiniz mi çox vaxt? Sənin dediyin kimi oynayırlar, yaşamırlar. Vahid müəllim, mən çox üzr istəyirəm. Özünüz də bilirsiniz ki, bəzi insanlar heç vaxt öz yerində olmurlar. Yəni, öz yerində olmayan o
qədər insanlar var ki. Biz indi qulaq asaq görək qardaş. Aydın da, nəysə, keçək söhbətə. Biraz keçsə Samirə xanımı sataşacaq Fahit müəllim. Deyəcək ki, niyə meyxana ilə məşğul olur? Təyyub. Bəli. Xahiş edirəm, sakitçilik olsun, çox xahiş edirəm. Təyyub indi ağrıyır, hər hansı ağrıyırsan, əziyyət çəksən. Mən demək olar ki, evladım gedəndən bəri, ayın 5-i günündən gedib. Təyyub, gəl oranı açıq. Ay, qardaşlar, nə olar? Ay, Təyyub, ay, qardaşlar, mənə işləyirsən. Bir eşit ki, sonra birdən-birə gəldin, çıxdın ora 8-ci sinifdən. Deməli, bunun məsələsi nədir? Deyir, övladlarım məni istəyir, amma zorla onu anası aparır. Neçə evladım var? 2 evladım var. Yaxın tut. Bədii rəhbər. Hal-hazırda 2 evladım var. Bir qızdır, bir oğlan. Qız o vaxtdan anasını istədi, yəni deyirəm, üzr istəyirəm sizdən dönə-dönə. Amma oğlan? Kəlbəcər rayon icra hakimiyyəti yanında qəyyumluğun işçiləri dindirəndə qız dedi, anamı istəyirəm. Bəs oğlan nə dedi? Oğlan o vaxtdan yapışdı, 7 yaşı yox idi. Ayaqlarıma yapışdı ki, mən atamdan ayrımayın. Hal-hazırda Kəlbəcər rayon 122 nömrəli məktəbində oxuyur. Çox əlaçı, çox gözəl. Neçə yaşına kimi qaldı sənin yanında? Bax, son olaya. 9 yaşı var. 9 yaşı. Sənin yanında qalırdı, düzdür? Mənim yanımda qalırdı. Necə oldu anası gil tərəfə getdi? Necəsi belə oldu ki, Nizami rayon icra və probasiya şöbəsi dəfələrlə uşağı çağırdı, uşağı dindirdilər, uşaq getmək istəmədi. Onlar zorakılıq eləmək istəyirdik, uşağı məcburi ala verək, bu səfər biz narazıçılıq. İddialar sənə məxsus daha, yəni gəl biz hələ uşağın getmək. Biz gəl uşağın getmək, videoları təqdim edəcək. Bir sözlə, görüş vaxtı uşaq getdi anasına, vəqət adına. Getmədi, xeyr. Uşaq heç anasına belə yaxınlaşmırdı. Qonşularımız şahitçiliyi var, hamısı gözlərindən gördü. İşi addatdılar Şəmkirə, dəfələrlə təkid elədim ki, işi naziri səviyyəsinə addatdı. Nə oldu? İcra oldu, uşaq getdi, belə deyək də, verdilər uşağı anasına, düzdür? Uşaq getmədi, xeyr. Sonra işi addatdılar Şəmkir rayon icra və probasiya şöbəsinə. Orada 2 dəfə uşağı çağırdılar, dindirdilər. İcra hakimiyyəti yanında qəyyumluğun işçisi, psixologun rəsmi rəyi var ki, dəfələrlə uşağı anasından getmək barəsində təklif edilsə də, uşaq imtina eləmişdi. Deməli, Şəmkirdə işə baxdılar. İşə baxdılar, bəli. Gəl hələ qərarı deyək, biz araşdıracaq, indi hüquqşünasımız da sual verəcək. Nə oldu, uşağı götürüb verdilərmi anıya? Uşağı zorla anıya verdilər. Anıya verdilər. Zorla verdilər, bəli. Yəni, getmirdi. Videolarında var, indi təqdim edərik. Bəli, videolar da var, uşağın fəriyyəti. Şəmkirdə baş verdi, nə zaman baş verdi tarix olaraq? Ayın 5-də, bu ayın 5-də olur. Avqustun 5-də. Bəli, bəli. Götürüb uşağı verdilər. Bəli, bəli. Ondan bəri oğlunu görürsənmi? Oğlumu görmürəm, dünən qardaşımı göndərmişəm, gedib belə qana çıxıb. Qonşularla maraqlanıb, qonşular deyib ki, gələndən uşaq heç bir uşağa qarışmır, fikirli, ağlayır, nə çörək yiyir, nə qarışmır uşaq. O görüntüləri biz olduğu üçün təqdim edəcəyik reklamlardan sonra. Hətta 2 dəfə də kanala intihara qədər cəhd edib, qonşular bilib qarşısına. Ay, İlkin müəllim, sən bu gün çərr edərsən də məni. Ay, İlkin müəllim. Xahiş edirəm, bəzi şeylərdə özün, bax, bu sözlərinə görə hələ sən deyirsən, incə sənət adamıyam, işlətdiyin efirdə sözlərə bax. İndi tamaşaçı da orada bəzən o biz ifadələri bağlayırıq ki, bu pis təsir edir insanlarımıza. Yəni, boş yerə bu səslər bağlanmır, bəzən zəng edirlər ki, verilişdə 2 dəfə səs dayandı, durub antenanı qurtalayanlar da var, and olsun Allaha. Deyir, durdum, qurtaladım, dedim, bəlkə məndə də problem. Yəni, ondan deyir, sadəcə bəzən şikayətçilərimiz, qoyu tamaşaçılarımız da bunu bilsin. Elə ifadələr səsləndirirlər ki, bu efirə uyğun deyil. Məsələn, indi sənin dediyin heç kişiliyə də çıxmır. O nə deməkdir? Durdum, bu addımı atmaq istədim. Sənə... Mən yox, uşaq, demə o sözdə, demə, demə, olmaz, reklamlara çıxaq, tağım əlim aydınlıq gətirər mənim bu məsələmə, reklamlara çıxaq, reklamlardan sonra və əlində də qərarlar var, düzdürmü? O görüntüləri də təqdim edəcəyik, Elməttindən də xəbərimiz olacaq, Nuranədən, neçə gündür axtardığımız Nuranədən də xəbərimiz olacaq, çox uzatmayın. Və danışacaq bu məsələdə. Görüntülər hazırlanır Təyyub-Təyyublə bağlı. Həqiqətən də o görüntülərdə uşaq qəti sürətli defir içində onun versiyası hazırlanır. Belə deyək, anaya yaxın gəlmir. 9 yaşı var indi amma. Anaya yaxın gəlmir. Ortada oturan siz idiniz, yoxsa icraçı tam indi baxa bilmədim. Evdə. Stolun kənarı. İndi mən olmamışam. Hə, oturacaqda. Yəni, konkret anaya gəlmir. Üstəlik, orada icraçılar da konkret
bəzi xoş olmayan hərəkətlər var ki, bu mən əminəm ki. Hətta mən orada bir daha bir Şəmkir icraçısı icra probasiyası. Əvvəlcə Gəncə şəhər icra probasiyası da oldu. O əvvələ getməyə. Bu görüntülər ki var ya, bax bu uşaq orada anaya verilir. O icra probasiya şöbəsi hansı rayondur? Şəmkir. Hə, qurtardı getdi də əvvəlcə filan şeydə, əvvəlcə filan şeydə. Mən orada bir daha bir çəkilişdə gördüm, göstərdiyimlə dəhşətə gəldim mən. Səsləri bura belə. Deməli uşağı gəliblər qapıya onlar tərəfdən, qadın tərəfdən. Qışqıra-qışqıra uşağın qolundan tutub dartırlar ki, sən niyə getmək istəmirsən bizə, niyə getmək istəmirsən? Uşaq da dartırlar, qaçır əllərindən. Sosial mediyada da. Danışanda deyirik ki, uşağın haqqına girmək, uşağın haqqına girmək. Bax, indi uşağın haqqına girirlər böyüklər. Mən istəmirəm də, qardaş. Gücün açan, mən anama verəcəksən. Bəzən icraçıya yalvarırıq ki, ay qardaş, bu qərarı icra elə deyir, yox, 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 olmaz. Uşağın laf 5 yaşı da varsa, onun psixologiyasına uyğun deyil. 9 yaşlı uşağı o formada götürüb vermək... Travmadır, travma, uşaqlara travma. Şəmkirdə baş verir olay. Amir, dəfələrlə demişəm, indi də deyirəm. Mən başa düşə bilmirəm, indi bizim cavanlar, yəni istər oğlanlar olsun, istər qızlar, ailə quranda hansı fikirlə ailə qururlar? Bu cavan oğlan da 32 yaşındadır. Bunun həyatının, niyə erkən yaşlarında 2 uşaqla bunun həyatının üstündən xət çəkilsin? Başa düşürsən, o indi bu saat, mən baxıram, ürəyim ağrıyır, mənim də evladım var. Mən gedin, o niyə indidən gedin, hələ bir... O yaşamalıdır, nə qədər yaşayacaq. Çünki məzlumdur. Məzlumdur. Mən həmişə demişəm, yenə deyirəm. Kişi ki, sözü yumruğu stolun üstündə olmadı, bəli, o kişidən qadın qaçır. Mən onu həmişə demişəm. Və sözümün də üstündə durur. O mənada məzlumdur. Bəli, ağzı boşdur. Yumuşaq kişidir. Mən bir şey demək istəyirəm ki, çox təəssüflər olsun ki, bəzi xanımlar elə bilirlər ki, dünyaya uşaq gətirirlərsə, tək uşaq onlara aiddir. Yox. Siz dünyaya gətirdiyiniz kimi ona həyat bəxş eləyən bir ata da var. Yəni, onun da haqqı var. Və çox təəssüf eləyirəm ki, ailələr dağılanda valideynlər bir-birlərinə düşməni olurlar və anlamaq istəmirlər ki, ortada övlad var. Və o övlad travmanı alır, o övlad o acını yaşayır. Məsələn, iki insan arasında normal bir anlayış olsa, kompromisə gəlsələr, nə olar, uşaq atanın da yanında qalsın, ananın da yanında qalsın, bu uşaq travma almasın. Hər iki tərəfdən qarşı sevgi alanda uşaq, o uşaq güclü böyüyür, atanı da hiss eləyir, ananı da hiss eləyir. Siz alıb uşağı aparanda, onu atadan məhrum eləyəndə və yaxud qarşı tərəf alıb aparıb onu anadan məhrum eləyəndə nə əldə eləyirsiniz? Bunların özündə də günah var, nə barədə? İndi biz psixologiyadan danışırıq. Məsələn, orada videoda çəkiləndə o xanım haqqında uşağın yanında fikirlər səsləndirirlər. Bunlar da az aşın duzu deyil, yəni belə söz var. Bax, bunlar intiməsində məndə. Olmaz. Uşağın anasıdır. Uşağın yanında o formada ana haqqında danışmaq olmazdır. Özü böyük bir səhvdir. Yəni, biri var kiçik, biri böyük. Və o qadın da orada heç nə demir, indi açıq deyə bilmirəm onun həyatı. Bizi maraqlandırmı, bizi maraqlandıran. Bundan sonra çıxdığımız bu yolda uşağın taleyidir. Amma durub, sən beləsən. Siz deyirsinizsə, yəqin qardaşınız da o söz deyən. Qonşu sənin arvadına niyə o söz deməlidir? Mikrofona. Orada indi araşdıranda efirdə söhbət eləmək istəmirəm. Söhbət uşağın yanında, qonşu da çox üzr istəyirəm, çox üzr istəyirəm. Qələt edir o söz işlədir. Amir bəyəm, qələt eləməyini eləyirik, ancaq bu qonşunun ağzını tuta bilməz axı əli ilə. Yox, qonşu bunu yerinə icraya gedir. İcra probasiya yerində, belə deyək, evində daha doğrusu, evlərində. Bu da Samirə xanımın dediyinin sübutudur ki, ağzı boşdur bu adama. Ağzı boşdur, təbii ki. Ağzı zəif adamdır. Bir səhəm mən uşağımın dağınıza özüm getməliyəm. Atam, anam, qonşum, dayım, əmim yox, özüm getməliyəm. Bəs kişi nə deməkdir ki? Uşağın yanında o ifadələr olmaz. Bilirsiniz, özü oğlan uşağı. Oğlan uşağı, əgər indidən o artıq o fikirlə ona təlqin olunur, sabah o böyüyəndə qadınlara ki, nifrət edəcək, inanırsınız, artıq orada qəddarlıqlar başlayır. Manyaklıq onda başlayır, inanırsınız. Az öncə qardaş dedi ki, açıq ürək əməliyyatı keçirdib. Bəlkə ola bilsin ki, səhhətində baş verən o durumlar, onu məsəl üçün icazə verməyib ki, o geçsin, daha üzərinə düşsün, səhhəti ona yol verməyib. Qardaşı var da, gedər qardaş maraqlanar, qonşunu ixtiyarı yoxdur. Qonşu, əlbəttə ki. Sizin evdə nəyinizi bölə bilmirdiniz ki, ayrıldı? Nə üstündə? Çox gözəl şən həyatımız var. Nəyi bölə bilmirdiniz? Bölünməyəsi bir şeyimiz yox idi. Yaxşı, belə deyim, ancaq hə, yoxdur. Sənə qarşı hörmətsizlik mi elədi bu ailə dağıldı?
Hörmətsizlik deyəndə açığı mənə qarşı nəsə bir-birimiz təhqir söhbəti olmuyor. Yox, başa düşmür. Hələ o mənim müəllimin lüğətində hörmətsizlik başqa şeydir. Bəli, bəli, o barədə hörmətsizlik oldu. Aydındır, aydındır, yaxşı, yaxşı, da, yaxşı. Yəni bu hörmətsizlik oldu, sən ondan sonra necə deyim? Amma bircə şey deyim sənə. Ağzından yumuşaq olan kişini həmişə hörmətsizlik olur da. Bu 2 dəfə 2 4-dür. Görə görə gəlirik. Niye? Mən düzgün başa düşürüm. Geçen defa mən bir söz işlettim. Ya, siz gayetiniz. Dedim herden bir kadın yadındadır bu şey meselesi. Mən demirəm, ümumiyyətlə, kadına el kaldıran kişini mən aciz hesab edirəm. Ama herden bir karakterini kadını göstermelisin ki, ay ki, mən varam, ya sen kimsən? Hərbə zorbası. Qasım Əlim, razısınız mı? Hərbə zorbası olmalıdır. Hərbə zorba olmalıdır. Kişinin hərbə zorbası olmalıdır, düz deyir, 100%. Yəni, təxminən... Olmalı deyil, olmaz qadına qarşı. Təxminən o uşağı mən tanıdım. Kimi? Mən o oğlanı. Talihi. Kimi? Bədi rəhbəri. Təyyubu, Təyyubu. Nə? Bədi rəhbəri. Bədi rəhbəri. 60 ildir Bədi rəhbəriyim, ona görə deyirəm. Tanıdınız da oradan. Gəlib gedirdiniz. Yox, tanıyıram, onun əmsini tanıyıram, Aşıq Elmanı tanıyıram. Bütün Kəlbəcərliləri salamlayıram. Salam olsun, salam. Laf yaxşı. Ancaq, mən belə gözləmirdim, Kəlbəcərli belə olmamalıydı. Məndən zərrə qədər asıl olmayan bir şeydir. Yəni, möhkəm olmalıdır. Möhkəm olmalıdır. Bəli, dam adamıdır, bax su içir. Burada mənlik zərrə qədər bir günahım yoxdur. Sən nə bilirsən, bir var mədəniyyət, bir də var həddindən artıq mədəniyyət. Bu qədər mədəniyyət olmaz. Vahid müəllim, elə oğlanı hər qadın başa düşə bilməz. Gərək elə ona özü kimi həddən artıq mədəniyyətdə olaydı. Razıyam, onu ilə də razıyam. Yox, indi bir şey var. Yox, yox, bir dəqiqə xahişim. Bax, biri mədənidir, biri həddən artıq. İki dənə həddən artıq mədəni olanda bilirsiniz nəyə dönür bu? Həddən. Sən də ağa, mən də ağa, bu inəkləri kimsə ağa? Mümkündür. Biri odur olanda biri su olmalıdır. Biri mənfi, biri müsbət. Baxın, yerlər dəyişir onda, heç kim inciməsin. Bax, bu qardaşımızın timsalında bizi izləyən kişilər var, gənc oğlanlar var. Əgər evlənirsənsə, sən arvadla əzilə-büzlə danışacaqsansa, sən əgər o Samirə xanım dediyi kimi ağzında o sözün kəsəri olmayacaqsa, sözün ağırlığı olmayacaqsa, yəni arvad səndən çəkinməyəcəksə, onda yer başlayacaq yavaş-yavaş səhv düşməyə. Onda məcbur olacaq arvad sükanı əlinə alacaq ki, yox bu evdə bir canavar lazımdır axı, bu evdə bir əjdaha lazımdır, görürəm bu da o deyir, mən məcburam o kişi hormonlarını üzə çıxartmağa ki, bax mən də varam. Bu belə olur. Açıqı biz, bütün hamımız kişilər, bu dəqiqə istənilən dünyanın ən incə qadını bıraq Sibirə, bıraq çölə, denən ki, burada özü və həyat qur. Allah quracaq. Bir də baxacaqsan ki, qardaş, bu qız dəyişib, həmin incə qızdan bir şey qalmayıb. Oxşub, ən azı amil kimi bir canavar kimi oğlandı. Ay, bu nətər oldu belə. Çünki onu həyat ocuna qoyur, onu şərait ocuna qoyur. Biz qadınlarla, qadınlarımızla əzilə-büzülə danışanda o məcbur olur o kişi cildinə girsin. Amma biz hökmlə danışanda o baxır ki, yox, bir dənə burada hökmlü varsa, indi mən olmalıyam. Tağı, amma mən amildə canavarlıq görməmişəm. Söz gəlişidir. Bilirsən nə üçün? Əgər amildə canavarlıq olsaydı, çoxdan bir quzu ilə barışmışdı. Bir quzu ilə barışmışdı. Bu kişi mənə son 5-6 ayda yapışıb ki, evlən. Yaxşı, arzunuza çatdıraram. Keçək Elməddinə davam eləyəcək Təyyublə bağlı. Elməddinə keçid alırıq və Elməddinlə bilirsiniz Nurayənəni təqdim edək. Nurayənə axtarışda idi, artıq neçə həftə idi və dünən Elməddinə zəng gəlir və Nurayənədən xəbər çıxır. Nurayənə Elməddinlə danışır. Aydındır. Yəni, Elməddin Nurayənə çıxır ortaya. İndi nələr baş verir? Deməli, Elməddin mikrofonu yaxın tut. Nurayənə bir daha deyirəm, iki uşağını atıb evi tərk edib. Elməddinin rəsmi nikahı yoxdur xanımı ilə. Ekranda gördüyünüz, bax, saxlayın bu şəkili. Amma bu cündən yəqin ki, nöqtə qoyacaq. Elməddin, nə baş verdi? Yaxın tut mikrofonu. Sən iki gün bundan qabaq, əvvələ hamınızı salamlayıram. İki gün bundan qabaq, Məvzar rayonundan zəng gəldi. Deyirlər ki, bəh, tapmışıq. Deyirəm, lap yaxşı. Gəlin, mən hara gəlin, mənə ünvanı deyin. Dedilər ki, bu, heç birizdən görüşmək istəmir, ya biz tərəfdən, ya ata tərəfdən. Nə uşağı ilə? Ya uşağı ilə heç kimdən görüşmək istəmir.
Deyirəm rəis, mən bunu axtarışa vermişəm. Mən nətər yan görüşüm. Mənlə ən aşağı ağısından mən belə başa düşürəm. Mənlə üzbəyəz olsa görüşdürməlidir. Deyir, yox, biz mümkün deyil görüşdürməyi. Nə isə, deyirəm, onu da verin, telefonla danışım. Telefonla danışdım. Mən yenə də deyirəm, mən onu oxşatmadım. Həm səsin deyir, oxşadım, həm də oxşatmırdım. İndi səsi dəyişdi, yəqin son zamanlar orada çox qışqırır, səs küylər edir. Ayso, çox qışqırım onu. Səs dəyişə bilər. Amma, yəni, çünki bu adam işləyir kafelərdə falan da, belə də deyilirdi əslində. İndi baxma da, səs dəyişəcək. Səs də dəyişəcək, görünüş də dəyişəcək, hər şey dəyişəcək. Amma nənəsi də təsdiqləyib ki, bəli, zəng elədi, danışdı. Nənə bu dəqiqə nənə ilə də görüşmək istəməyib bu Nurana. Ay, insan nə qədər o vicdanını itirər, mən açıq deyirəm, iki balasını at, gəlib balanı görmə, nənə səni böyütsün əziyyətlərlə, səni anan da vaxtında yenə də deyirəm, ya belə ya ilə, ya zəlzələdə, ya vəlvələdən söz var, atıb gedib, sən də indi balalarını atmırsan və sən nə qədər rahat ola bilərsən ki, çıxmırsan ortaya. Amin, məllim. Burada bəziləri, bəzi ekspertlər dedi, öldürüb, bəziləri dedi, xoşgünündən heç kim getməz. Bu adamı mən subut elədim, uzaq rayonun şöbəsi ilə də danışa bilərsiniz. Bu adam deyir ki, mən bu adamdan, məndən şikayətçidir, mən öz həyatımı sadəcə olaraq yaşamaq istəyirəm, iş zat quracam, gəlib evlatlarımı da alacam səndən, o məndən ev... O, məndən evlad alsa, mən adımı dəyişərəm. Yox, qulaqası, deyə bilmirdin, qulaqası, indi onu məhkəmə qərar verəcək. Deyə bilmirdin ki, gəl uşaqları verirəm, gəl evə. Dedim, gəl dinən, günü sabah dedim gəl, səhə heç kimi heç nə edə bilməz. Gəl dinən, dedim, həyatı yaşamırsan, yaşa dinən. Uşağınla görüş dinən amma. Həyatı yaşa, ara bir uşağınla görüş. Burada bir vergül, ay qardaş, qulaqası, burada bir vergül, hə? Onda nə dedi? Mənə dedi ki, deyir, mən anasız böyümüşəm, kim deyir ki, mən uşağımı atıram? Mən iş tapıb gəlib uşağımı alacam səndən. Mən də ona da, orada da dedim, indi də deyirəm. Yaxşı, qulaq az. Tağım əllim, keçə bu tərəfə, yəni deyir ki, bax, burası narazılığını da bildirir ki, məni Daxili İşlər Nazirliyinin əməkdaşı görüşdürmədi həyat yoldaşımdan. Mənə qanunun tərəfdə izah elədim ki, sənin rəsmi nikahın da yoxdur. Rəsmi nikahı olsa belə, bu sözü deyirəm. Yaş söhbəti var da. Əgər 18 yaşına bir insan çatıbsa, ona heç kim məcbur eləyə bilməz. Atandan görüş, anandan görüş, ərindən görüş. Görünən odur onun yanındakı, ona başa salır bu qanunlar. Əlbəttə. Kimdirsə, onu idarə edər. Mən bayaq sual verdim, mən reklam arası dedim. Dedim, qardaş, onun 18 yaş çatıbsa, ümumiyyətlə, o özü özünə qərar verə bilir. Onun qəyyumu olmur artıq, yəni onun himayəsi olmur. Ona görə də qanun nümayəndə deyirlər də valideynlərə, uşaqlar 18 yaşına çatana qədər. Bu artıq sərbəst adamdır. Kimi istəyir, görə bilər, kimi istəyir, görə bilməz. Polisin ixtiyarı yoxdur ki, zorla onu görüşdürsün falan. İstəmir, qutardı, getdi. Sağ məllim, burada bir sual yaranır da. Mən nə bilim ki, odur. Ay, Elməttin, sənə nə olur? Mən nə bilməliyəm ki, odur. Elməttin, nənəsi də danışır. Onu mənə subut eləsin ki, odur. Polis verməmişəm, axtarışa. Ay, Elməttin, sən mənə işdirsən. Nə olub sənə bu gün, belə bir təhər gəlmişsən? Qardaş, rəsmi sorğu verərik. Bax, qulaq az, qorxma. Mən sənə bayaq dedim də, qorxma. Deməli, rəsmi sorğu vermək lazım, Namun müəllim, həmin polis şöbəsinə. Ki, həqiqətənmi, filan kəs o və Nurana, filan kəs qızı, filan təvəllüddür, sizlə əlaqə saxlayıbmı, gəlibmi, yəni görmüşsünüzmü, sağdırmı, filan və doğrudan da əri ilə görüşmək istəmir. Bir dənə rəsmi cavab versin, ondan sonra rahat otursun da bu uşaq. Yox, daha rahat nənə də təsdiqləyib, ona görə nənə halı dəyişib. Nənəni də görmək istəmir. İndi mən çox xahiş edirəm, nə idi qaynanağın adı, nənəsinin adı? Şərqə. Şərqə xanım, bilirəm, səhhətinizdə problemlər var və bilirəm, izləyirsiniz. İmkan daxilində son olaraq mən sizlə danışmaq istəyirəm bu barədə. Çünki müəyyən şeylər var, mən onları açıqlaya bilmirəm. Bilirdim onsuz da təxminən bu günlərdə belə bir olayın baş verəcəyini. Amma müəyyən sirlər var ki, biz onu açıqlaya bilmərik. Çox xahiş edirəm, imkan varsa, elə sizi biraz əvvəl əməkdaşlarımız yığdığımız nömrə ilə bizimlə əlaqə qurun. Biz sizi yığacaq təbii ki. Sadəcə bir-iki kəlmə eşitmək istəyirəm və bu məsələyə də nöqtə qoyum. Çünki artıq o adam bala istəsəydi, gələrdi. Müvəqqəti olaraq kimsə ona nəyəsə başa salırsa, o da bir gün qapınızı döyəcək. Əmin olun, siz çox yaxşı nənəsiniz, yenə də deyirəm. Bəli, müəyyən qonşularla, məsələm deyirəm, kimlər nəyəsə mübahisəniz ola bilər. Mən hər şeyi bilirəm, soruşuram, soruşdururuq sağdan, soldan. Amma bu qıza gəldikdə söhbət sizin kənarda olan münasibətlərinizdən getmir. Bakı məlum, yekunlaşdırım, verirəm sözü. Bu qıza gəldikdə siz bu qıza çox yaxşı baxmışsınız.
söhbət Nuranə ilə Şərqə xanımın münasibətlərindən gedir. Yəni, Şərqə xanımın ətrafda və yaxud da Nuranənin ətrafda bunlardan danışmıram. Bir daha deyirəm, söhbət bunların bir-birinə olan münasibətindən, əzab əziyyətindən gedir ki, Nuranə onu yerə vurdu, çıxdı divara vurdu, təzən bir də yerə vurdu. İki balasını ataraq. Buyurun, Vahid müəllim. Elmətdir. Eşidirsən mən bana. Tamam. Mən neçə gündür, neçə dəfə artıq səninlə burada görüşürəm. Mən başa düşürəm. Kişinin psixoloji sınmağı çox çətin olur. Çox çətin olur. Çox, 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 çox. Başa düşürsən. Amma həyata yüngül baxan xanım adını deyə bilmərəm. Çünki xanımlıq başqa şeydir. Bu tituldur həyatda. Mən o qızlara... Qadınlara müraciət edib bir şey bildirmək istəyirəm. Hə. Əlbəttə, siz həyatınızı yaşamaq istəyirsiniz. Yadınıza saxlayın, sizin sonunda ömrünüz köhnə süpürgəyə çevriləcək. O qədər süpürüləcəksiniz ki, axırda bir yenə tullanacaqsınız, heç kəsə də lazım olmayacaqsınız. Nə ərə, nə uşağa, heç kəsə lazım olmayacaqsınız. Yaxşı-yaxşı fikirləşin. Bəli. Bəli, çox təəssüf. Bir daha, Nuranə, daha sözüm yoxdur. Daha sözüm yoxdur. Söhbət yenə də sənin iç qaynananla, Səadət xanım da, indi bilirəm, başları qarışıqdır. Səadət xanım da, bax, mən bu məqamı da qeyd edirəm, mütləqə. Səadət xanımın gəlinə olan münasibətini onlar birincisindən tərifləyirdilər, deyilmi, Tağım əllim? Ki, yaxşı bəli, münasibət olun və s. Elə belə də getdi, sonra yaxın nələrsə dedilər. Yenə də Səadət xanımın keçmişi də bizi maraqlandırmır. Heç Elməhdinin, məsələn deyirəm, də anasının, atasının, o cümlədən Nuranənin də bizi maraqlandıran bu iki uşaq idi. Üstəgəl, Səadət xanımdan gəlinə qarşı yaxşı olub. Bax, bu Nuraniyə, ekranda gördüyünüz Nuraniyə çox yaxşı, bir daha göstər atəş, çox yaxşı qaynan olub. Yenə də deyirəm, onun haqqında dedilər davakar və s. və ilaxır, o Səadət xanımın o xasiyyəti göstərə bilirikmi Allah qoysa? O Səadət xanımın, bəli, o Səadət xanımın ayrı yaşayışıdır, belə deyək. Onu maraqlandırmır. Söhbət gəlin qaynana münasibətindən gedirsə, gəlin qaynata münasibətindən gedirsə, Nuraniyə çox yaxşı münasibətləri olub. Sən indi iki balanı at, iki balanı at, get, işləyəcək, kişinin qızı ayaq üstündə dayanacaq. Lab deyək, pis münasibət olub. Onun uşaqlara nə aidiyyəti var ki? Yox, götürürdün yaxşı bizdir. O qədər əzab əziyyət çəkən xanımlar var ki, evdə hamıdan pis münasibət görürlər. Qaynatadan, qaynanadan, qayından, ərdən, həyat yoldaşından. Onda uşağa atmaq lazımdır. Yox, gizli gedirdin. Buna narazılıq eləmir. Bu deyək ki, mənim işimdən narazılığım yoxdur. Öz həyatımı deyək yaşamaq. Gizli gedirdin, uşaqları da elə gizli apara bilərdin. Belə deyirsiniz, deyirsiniz ki, o qədər gəlinlər var ki, qaynanadan, qaynatadan əziyyət çəkirlər. Bəli, razıyam. Amma bir deyim də var, çox gözəl deyimdir. Deyir, ağıllı buzov, iki ana əmər. Gəlin getdiyin evdə çalış gidən ki, bir dil tapasan, başa düşürsən. Yoxsa bağda mənəm, bağda tək o qədərin təbiyin içəcək çəkməlisən. O qədər cahil insanlar var, üzr istəyirəm ifadəmə görə. Yəni, hiss deyir ki, mən qaynanayamsa, başa düşürük, gəlin, bilirsiniz necədir? Bu, başqa bir ailədə, məsəl üçün, böyüyüb, başqa bir tərbiyəni alıb. İki yabancı, türklər demiş, ailənin uşaqları gəlib bir evdə yaşayanda çətin olur. Deyir, el-elə sığar, evə sığmaz. O, sizin evə gəlibsə artıq, siz böyüklük eləməlisiniz. Böyüklük sizdə olmalıdır, düzdür. Uşaqlar da, məsələn, indiki gənclər də söz götürmürlər, haqlısınız, mən razıyam. Amma mən düşünürəm ki, böyüklük elə böyükdə olmalıdır. Nari xanım, qadan alım. Qaynana da yaxşı olub, hamı da yaxşı olub. Bu saat bunlar hamısı, bilirsiniz, o belə deyirik, qarox apsiyonku, belə bir söz var ruslarda. Bizim bu dediyimiz sözlər var. Onların bu qulağına heç girmir deyə. Bilirsiniz niyə? Buradan uçur. Əvvəl boşanan ağa. Amma bu saat əsas məsələ nədir? O iki uşaq. Və bu yazıq insan, onun üzünə də baxanda görürsən ki, bu insan, belə deyək, maddi durumdan çox əziyyət çəkir. Və bu insan iki övladını saxlamağa məcburdur. Yox, istəmirsən, Samirə xanım, reklamlara çıxırıq. İstəmirsən, abırna, həyana, birinci get nənə evinə, get bir həftəli yaşa. Denən, mən Elməhdini istəmirəm. Qoy eldir, ucardır, böyük rayondur, hər kəsə söhbət bütün rayonlardan gedir. Valla, burada nəsə deyirsən, bütün kənd bilir o məsələni.
Get bir hafta otur, ondan sonra çık get. Deyin ki, bak böyle olur. Kardeşim, evvel qınaq obyekti var idi. Ama indi yoksa ol, oldu. İndi her evinden dur, get iki balanı da at ve burada amil sen aktarsın. Sənə ana əvəzi olan nəneni niyə gördü gölgəli? Reklamlara çıxaq, reklamlara dəyişək, reklamlara çıxaq. Bir sözlə davam edirik. Davam edirik və 076-550-48-69 bir daha deyirik. Nurani tapıldı. İndi Nurani'nin öz vicdanına qalır. Yenə də deyirik, balaları üçün mübarizə aparacaq, necə edəcək özü bilər. Amma Elməddin, bu söhbət artıq yığışdırılsın, belə deyirik. Mən indi xahiş edəcəm, Tağım müəllim reklam əsnasında danışar. Bir-iki nəfər var orada, onlarla danışar. Yenə də mən demirəm, əstəğfurullah, qanuna zidd deyiləm. Amma nənə ölür, o dünyanı görür, gəlir. Ən azından humanizm bir addım atmaq olardı ki, qoy kənardan gəlib nəvəsini görsün. Məsələn, demirəm, mən polislərimizin işinə qarışmıram. La, polis olmasın, hər polislərə mən bildiyim qədər ailələrlə məşğul olan bir insanlar olur da, deyilmi, Tağım əlim? İnspektor. İnspektorları, münaqişəli ailələr və digərə özür qeydiyyətlər. Siz qovulana kimi işləmişsiniz də? Bəli, mən sizdən bir xeyli cavan idim, ümumiyyətlə o vaxtda. Doğrudan neçə yaşında işləmişsiniz? 23 yaşında. 23 yaşında. İndi 23 yaşında uşaqlar hələ deyir ki, mən papamın hesabına yaşamaq istəyirəm. Mənim nə yaşım var ki, mən işləyim? İnansız neçəsini dindirirsən, deyir ki, yox, atam işləyir. Yəni, mənim sözümdə haqq var, səfəmsə deyin səfəm. Yox, haqlısınız, 100%. Yəni, ən azına o nənə deyirik burada, o plekanda mən o nənənin halını gördüm. Vallahi, billahi, dəhşət. Mən də gördüm. Siz də gördünüz. Adamın, bax, baba, tükülərin biz-biz oldu. Az yaşlar üzrə inspektor olur. Yəni, artıq uşaqların sırf kurasiyası onlardadır. Ona görə də onlar daha çox məşğul olmalıdır. Allah köməkləri olsun. Elməddin, artıq belə deyək, bu söz söhbəti yığışdırılsın. Deməli, Nurani sağdır, öldürməmsən, bir şey eləməmsən, döyməmsən. Əsas odur. Yəni, şübhələri üstündən çəkdin artıq. Amma, mən bircə şey arzulayardım. Amma o uşaqlar Nurani ilə qalmamalıdırlar. Elməddinlə qalmamalıdırlar. Mümkün də öyə vermərəm. O məhkəmələrə inanmıram bu dəqiqə Nurani. Məhkəmə zaten, heç kimi heç nə deyəm. Yox, məhkəmələrdə onsuz da yenə də tələsmək ilə məhkəmənin qərarları, hakim ədalətli qərarları çıxardır. Aydındır, bax bu mövzuya hələlik demirəm nöqtə. Vergil qoyuruq, Nurani çıxmadı. Mən bilirdim onsuz da, mən yenə də deyirəm, elə məsələ var ki, mən o söz vermişəm deyənə danışa bilmirəm. Amma bilirdim ki, o məlumatlardır. Sadəcə sona yaxın deyildi ki, o öldürüb bəlkə də ona görə. Valla, mən belə deyədəb, o qarşı tərəfi biz dinləməmişik və bilmirik məsələ nə yerdədir. Mən nə o qızı da çox qınaya bilmirəm, üstünə gedə bilmirəm. Nə üçün? Çünki bilmirik, bəlkə nə söhbətlər olub. Bəlkə nə söhbətlər olub, Allah bilir. Yəni, onu biz bilmirik. Sadəcə mən bir söz demək istəyirəm. O qoca nənə var, bir dənə ona yazığınız gəlsin. Və salam. Bir də o körpə uşaqlar var. Amma çox istəyərdim ki, bəli uşaqlar da. Mənim xanım, bağışlayın sözü kəsəm. Mənim xanım, bağışlayın sözü kəsəm. Mənim bir əmim var. Özü zəngəsəm. Mənə atəbəz olub. Mənə anamdan da, bacımdan da, balamdan da o insan yaxındır. Hər bir şeydən mənə yaxındır o insan. O insanın ötürü bir deyə qaba bu ürəyimi çıxarıb verərəm. Həmin o əmimdən olsun. Əmimin ürəyə partlayır. Deyirəm, tapılıbdır. Deyirəm, mən onu üzbəyəz görməsəm inanmaram. Ürəyə partlayır, dünələrimiz qor gəlib üstünə. Həmin əmmə nəsə olsa, Nurani mən ondan sonra cavab mümkündür verəm deyir. Nurani yəqin ki, baxır ya, eşidir. Mən çox istəyərdim ki, Nurani ilə mən heç olmasa bir 5 dəqiqə, 10 dəqiqə üzbəyüz bir söhbət edeyim. Bilirəm, bəlkə də xeyri yoxdur, amma heç olmasa mən bir qadın kimi, mən bilirəm də, mən ona nələr deyərəm də. Yəni, pis yox ha, mən ona nə deyərəm, o mənə aiddir. Nəysə, mən sənlə görüşmək istəyirəm, əgər mümkündürsə, biz görüşək. Nurani, bir açıqlaman yenə də, mən sənin özünü eşitmək istəyirəm, heç sənin bizə məlumatları verəni də istəmirəm, bizə vəziyyətə salım. Amma yenə də deyirəm, görüşməli idin, deməli, görüşə bilmirsən, deməli, böyük günahlarının, böyük günahlarının arta-arta gedir. Ən azından yoxsa çıxardın nənənin qarşısına, əminin qarşısına ki, mən, ya da Ərzəni də deyib ki, oxudum yine işimi. Bir saniyə, Şərqiyə xanım qoşulub xəttə. Şərqiyə xanım, hər vaxtınız xeyr olsun. Hər vaxtın xeyr olun, mənim. Bax, yenə də deyirəm, Allah köməyiniz olsun. Valla sizə ürəyimiz ağrıyır. Şəxsən mən, bax, burada oturan... Amin, məllim. Allah haqqı bu saat pis vəziyyətdir. Mən onu işləndən bəri. Mən çox pis vəziyyətdir. Məni gör. O nədir? 40 arşın qoya saldı. Mən sizi burada görmüşəm, o gözümün qabağından getmir o halınız. Allah hamd olsun.
O halınız... Buradan da gelemem, ben hatta su yemirəm ki, buna oyun idi, benim başıma geldi. Şərgə xanım, danıştınız mı telefonla? Yok, yok. Oğlum danışmış. Ben hemen danışmışım. Ben danışmamışım. Oğlunuz danışıb, o idi mi? Ne bileyim, yalan deyirəm, baş o deyirəm. Sənə qurban olum, bilmirəm. Yox, hey, yani əmisi nə dedi? Deyir, o səsindən tanıyar da en azından. Verim, yox, sizlə danışaq sonra. Belə çıxır ki, sizlə görüşmək istəməyib, deyil mi? Elə olar da mənim. Elə olar. İstəməyib, yox, üzü gəlməyib. Üzü gəlməyib. Ay, bir anlıq insaniyyətli işində başqa var, üzü gəlməyib. Allah köməyiniz olsun, yenə də deyirəm. Verin bir əmiyə, bir iki rəqiqə Allah olur. Sənin ömrü uzun eləsin. Can. Allah pis adamların ömrün kəsin, sağdalasın. Can, yox, can, Allah köməyin olsun, əstəğfirullah. Verək əmiyə telefonu, əmiyə verək. Hər vaxtınız xeyir olsun bir daha. Hər vaxt. Mənim, siz danışdınız Nurani ilə telefondan, deyilmi? Hə. O idi mi? Hə. O idi. Kişinin də səsi kəsdi. Gör var, bir dənə qız. Bu boyda nəslin, bu boyda insanları necə baş aşağı eləyib, necə o dillərini belə deyim qısıb. Bu nədə, bəstirin də, ay qızlar, ayılın da, ey dili qafil, bəstirin, ayılın. Tahir bəy, yəni nə dediniz, dediniz gəl evə, nə dedi o? Mən birisi danışandım da, Kani ilə danışdım. Mən dedim, qaç gəl, bağışlayıram da, saxlayıram səni. Dedim, mən qaç gəlməkdən, mən də səyətim, yaşayıram. Sonra yeri yurdun soruşdum polislərdən. Dedi, biz o yeri var və heç sözlə deyə bilməliyik, nə görmənin yerin dedilər, nə müranənin yerin dedilər. Ha, o qanunla düzdür. Mahir bəy, Allah köməyiniz olsun, ay Mahir bəy. Mən söz tapmıram, mənim səsimi studiyaya verməyin. Mən söz tapmıram, həqiqətən də. Mahir əmə, bax, burada 10 milyon əhali işdir. Sən razısan o uşaqların onda qalmağına. Onu məhkəmə göstərir. Onu məhkəmə, düz deyir Mahir bəy. Onu məhkəmə göstərə bilər. Onu məhkəmə göstərəcək və belə də deyək ki, Mahir bəy bu dəqiqə o halda deyil. Bu dəqiqə o halda deyil. Mənə bir nəfər də zəng elədi ki, bəs inanın ki, bu kişi elə hallara düşüb Amir bəy, ömründən ömür gedir. Mən başa düşürəm. Təşəkkür edirəm Amir bəy, çox incitməyəcəm sizi. Təşəkkür edirəm. Bax belə, Nuraniyənin də belə. Çünki bu məsələ ictimailəşdiyi üçün çox ciddi yanaşıldı hər kəs tərəfindən, hər qurum tərəfindən. Və bəlkə də elə, mən açıq deyirəm, bəlkə də özü də bir səs eləmək üçün evə gəlməyə ücud olmayıb, zəng eləməyib ki, birdən gəlib elə bölməyə deyib ki, məsələn bu da ola bilər, mən demirəm. Və yaxud da polis tapdı ki, gəl artıq bütün ölkə, bütün rayon səndən danışır, mütləq nöqtə qoyulmalıdır. Bax belə, nə bilim, valla sözün bitdiyi an, sözün bitdiyi... Buyurun. Nurani biləm ki, bu verilişə baxır 100%. Buradan Nuraniyə deyirəm, axırıncı şansı verirəm ona. Uşaqları ilə vaxtı-vaxtında istəyirsə çıxsın, görürsün. O məhkəməyə verib, məndən uşaq almağa qeyri mümkündür. Ağlı varsa verməsin. Mən Nuraniyə burada bunu deyirəm. Polisin də məndən danışdıranda ona orada da deyirəm ona. Nə dedi? Dedi, uşaqlarımı gəlib alacam? Dedi, iştapım gəlib uşaqlarımı alacam. Mən canımı qurban verərəm, o uşaqları verməyəcəm. Yox, indi o yenə də deyirəm, bu sənin fikrindir, məhkəmələrdə təbii ki... Məhkəmə də verirsə, mən verməyəcəm. Yox, sən qanunla zidd addım ata bilməsən, Samirə xanım görür, nə deyir? Deyirəm, birdən, indi həyatın işidir də, birdən Nuranə fikrin dəyişdi. Dedi ki, qayıdıram uşaqlarımı yanına, ailəmi yanına, bağışlayarsan mı onu? Mən evimdən, qapımdan çölə də əyəqin qoyan adam mənə lazım. Sağ ol. Namərdi bir gördün, bir də görsən, namərdsən. Təşəkkür edirəm. Başqa... Gərək, bu hər bir zavanın qarşısına yaxşı axsaqqal, yaxşı insan çıxa. Ona gözəl sözlər deyə. Amma indi bu dəqiqə ancaq şeytanlarla üzləşirlər. Aydındır. Qardaş, bugün zavanların ünsiyyətdə olduğu insanların, nə bilim, bu smartfon telefonların hamısı şeytanlıqla məşğuldur. Amma gözəl axsaqqal, gözəl ağ bir çək həyat təcrübəsi olan qardaş, hamıya deyirəm, xəbəriniz var, az qalar astıma çıxan deyirəm ki, kaş adamın, indi siz özünüz də, bax, inanın 45 yaşında, 50 yaşında, 40 yaşında indiki düşüncələr sahib olmayacaqsınız. Daha gözəl təcrübə ilə, daha düzgün qərar verir onda adam.
Deyirəm, nə olar, indi uşaqlar xoşbəxtdir ki, burdan özümüzü öldürürük ki, ay qıbalan, bunu eləmə, bunu elə, sən biz o yolları, əzabları çəkmişik də, sən əzabı çəkmə. Qulaq asmırlar yenə də. İndi müəllim demişcə, indi kaş axsaqqallar olay, heç olmasa ağ bilçəklər olar, bunları görələr. A qardaş telefonda baxır üzüşdürəm. Da demişəm də həmişə dırnağından saçına kimi nakolkanın içində olan adamlar danışır. Az qala bu Instagramda, TikTokda. Bunlardan hansı ağıl öyrənə bilər ki cəmaət? Mən boşa hansı uşaq oradan ağıl öyrənə? Aydın Rasim müəllim, TikTokunuz var mı? Olar. Tağım müəllim. Mən danışıram hardasa. Yaxın tutun. 45 il bundan öncədir. Mən yaxın bir dostum vardı, Allah rəhmət eləsin, məndən çox yaşlı idi. 5 oğlu var idi. Mənə deyirdi ki, səndən bir xahişim var, dedim, buyur. Dedi, o uşaqları bir-bir sənin yanıma göndərəcəm. Dedim, niyə? Dedi, sən o qədər gözəl danışırsan, onlara o qədər gözəl təəssüratlar verirsən ki, onlarla çox məşğul ol. Mən nə qədər ağırlı olsam da, biz də inamlı nəsildən idi. Kökümüz də belə bərqərar olmuş bir kök olsa da, o uşaq dedi, valideyni o qədər qulaq asmır ki, qıraqdakı söhbətlər qıraq qulaq asır. Qıraq asır. Uşaq valideyni var. Bir şey var, çox maraqlı da əlimi xeyriyə qatıram. Mənim, deməli, aforizmlərimin birində belə yazmışam. Qarşımda duran, məni məndən törəyəndən daha yaxşı başa düşür. Məni məndən törəyən o vaxt başa düşəcək. Nə vaxt ki, mən bu həyatda olmayacaq. Olmayacam. İndi başqa şeyi də mən əlavə eləmək istəyirəm, Amid. Mən çox heyfsilənirəm, çox heyfsilənirəm ki, bizim Respublikada bu günləri belə hadisələr daha getdiyi üçün qalır. Məsələ burasında danışanda deyirik ki, bizim evlatlar bizim Azərbaycanın gələcək genofonudur. Onların beyni necə gedəcəksə, yəni, necə onlarla, valideynlərlə... Biz artıq həmin millətə çevrilirik. Bəli, amma bu günləri çox təəssüflər olsun ki, bu dağılan ailələrin gələcək uşaqları, gələcək nəsillər üçün əsəb mənbəyinə çevriləcək. Atalı, analı uşaqlardan hayflar alacaqlar. Genofon körlanır. Mən buradan belə əməlli başlı çevirəm. Əslində, çox güzəl. Vahid mənim sözünə qüvvət. Şeyx Əbdül də görür ki, tez sezonu təkrar edir. Yəni, biz demir ya, əstəğfirullah, bütün boşanan ailələrdə övladlar hamısı belə nataraz böyüyür, belə olur. Amma biz işi şansa bıraxa bilmərik. Böyük əksəriyyətində problemlə böyüyürlər. Və bu da bizim Azərbaycan mentalitetini gələcək təmsilçiləridir. Biz dünən, məsələn, oturanda şənbə günü Nehrə yağından söhbət işləyək. Samirə xanım günə hər birimizlə oturmuşduq, Eynara xanım. Dedim ki, bax, bu Nehrə yağını indi gedib tapırlar. Özdə misal çəkirlər. Getdim filan rayonun filan kəndindən tapdım. Deyirəm, görəsən, 20 ildən sonra tapılacaq mı? Xeyr. Çünki artıq bölgələrdə inciməsinlər, yaxşılardan iraq, artıq mal qara saxlayanlar da azalıb. Yəni, yoxdur. Çünki niyə? Artıq təbii qidalarımız, biz Eyüb müəllimlə tez-tez bu təbii qidalardan danışırıq verilişimizdə, xəbərsizdə, tez-tez. Ki, yəni, bax, belədir. Mən artıq bir misal çəkim, həqiqətən, Türkiyədə bir dostumuz var, restoran işlədir. Yumurtanı Azərbaycandan alıb aparır. Təsəvvür edin, yumurta üçün gəlir Azərbaycana, buradan yığır, xeyli sadə, vurur kargoyuna aparır, deyir, qardaş, orada elə bil, yumurtanın dadı da yoxdur. Bilirsən niyə? Bilirsən niyə? Çünki bizim toyuqlar halaldılar. Aydındır. Vahid mən, belə eləyirsiniz, sonra kommentari silməkdən bir təhər oluruq. Davam eləyək, davam eləyək. Elmətdin, əlavən yoxdur da daha, deyilmi? Onu dedin, o uşaq məsələsini məhkəmə qərar verəcək. Nurayənəni bağışlamarsan, bundan sonra belə deyirsən, amma Saidət xanımın da belə deyək, gözü aydın olsun ki, bu məsələ onun üzərindən çıxdı. Çox yaxşı da anam var, elə qədrini bildik belə deyərəm, çünki biz onu gördük, yenə də deyirəm. Qaynana gəlin üçün yaxşı olsaydı, birinci növbədə o da deyilərdi ki, əşi, bilirsən nə var, tuturdu onu saçından, dartırdı, bu sözlər deyilmədi. Elmətdin, mən sənə hələli yola salım bura, yenə də dəvət. Mən sizdən bir dənə xaricim oldu ki, mənə kömək deyirin, o uşaqları məndən almasın. Məhkəmə üçün biz tağım əlinə məsələtəşərik. Hələli əyləş orada, yaxşı mikrofonu. Yox, mən sənə reklam arası dedim də, onsa sənə kömək olunacaq inşallah, narahat olma. Bizim sujetimiz var, deməli, hazır olsun, zəhmət olmasın. Özü bilir nə də demişəm, özü bilir. Necə tağım əlinə? Özü bilir reklam arası, onu izah eləmişəm, narahat olmasın, yəni bu işdə qorxmasın. İnşallah, inşallah. Elmətdin, hələli əyləşdirim səni orada. Təyyub İsmailzadə
O icra probasiya şöbəsi Şəmkirdə baş verib olay. Biz indi bir-bir sorğu verəcəyik, təbii ki, Ədliyyə Nazirliyinə də sorğu verəcəyik. Amma bu prosedur baş tutub. Görüntü atəş hazır olanda deyin diqqətlə. Burada laf monitorda təqdim edərik zəhmət olmasa. Bizə də təqdim edin. Ancaq monitorda. Mənim artıq başım qarşıya baxmır, mənim başım belə qalır verilişdən sonra. Burada təqdim olunacaq, bəli, burada təqdim olunacaq. Və burada bir xanım da var, mütləq mən indi qeyd edəcəm onu. Laiza xanım. Laiza xanımın məsələsi də əslində xəbərsizə çəkəcəkdir, sadəcə vaxt müddəti var, bizdən vəkil istəyir. Laiza xanım mikrofonu götürsün, bacısı, bacısının adına da baxaq deməli, Elza xanım. Yəni? Ondan pul alıb, nə qədər pul alıb? Bacılar arasında pul mübahisə, artıq mübahisə, pulla bağlı problem mübahisəyə çevrilib. Nə qədər alıb? Əslində evim yoxdur. Bəlkə də mart ayından bura mənə ev gəzirik. Neçə... Hə, ev almaq üçün pul verirsiniz? Ev almaq üçün yataqxanada yaşayıram. Hal-hazırda kirayə qalırım. Suallarıma cavab verin. Yəni... Siz bacınız deməli Elza xanıma pul verdiniz ki, mənə ev al. Elə həmin günü pulu yığdıq, verdik. Bəli, 18 minim var idi. Aha. Oğlum banka girdi, 9 min. Bankanı çəkməyin. Aha, nə qədər verdiniz ümumi olaraq? 38 min 400. 38 min. Nəyə nədir bacınız? Doğma bacınızdır. Bəli. Məllimədir bacım. Xanın göz yaşı məllimədir? Bəli. Müdür müavinidir. Nə danışırsınız? Bacımın evi var, ata evim də ondadır. Mən indi də fəaliyyət göstərilmişdir. Bəli. Yəni, bu sizin iddialardır, mən çalışacağım. Onun evi ehtiyacı yox idi. Yəni, məni alırdı, hamı da bilir, hamı da bunu təsdiq edir. Yox, nədir, niyə vermirəm? Öz adını aldı ki, yaşayın da, sizi də üstümə propiski edin. Onu nə məcbur elədi ki, sizi belə alatsın, eləməsin? Nə idi onu? Deyir, mən böyüyəm, mənim adım olsun ev. Siz də, ata evində mən onsuz da propiskayam. Həmin ata evim də bacımın adınadır. Yox, bir saniyə, siz özünüz ala bilmirdiniz evi. Bəlkə borcunuz olub Elza xanıma? Yox, üzr istəyirəm, bizim ailədə elə birdir. Elza bizim böyüyümüzdür, 7 yaş məndən böyükdür. Mən özüm üçün bir don alsam belə Elza ilə alıram. Bu nə deməkdir? Sizin kifayət qədər yaşınız? Mən iki uşağına... Özünüz onu əcdah eləmişsiniz də. Hı-hı. Böyülü yaxşı şeydir. Çox tanıram bugün. Onun da həddi var da. Mənə belə gəlir ki, burada mən bayaqları Fasilə Vatı xanımla söhbət elədim. Sadəcə olaraq bacısı, bacını özündən asılı vəziyyətə salmaq üçün, başa düşürsünüz, asılı vəziyyətə salmaq üçün eləyibdir. Və tamaşaçılarımızdan deyirlər, biləcərdə deyəsən müəllimədir. Həli, ben. Elza xanım, tanıyırıq. Biləcərdə hansıdır? Qonşu kanalıza da çıxan adam deyil ki o. Bəli, bəli. Qonşu kanalı. Uşağı xəstədir. Bacımın, mən o qədər, biz biri-birimiz o qədər dayaq olmuşuq. Deyən bir dəqiqə, necə tağlar? Pul da yığmışdılar, o həmin xanımdır. Bəli, bəli, bəli. Böyük miqdarda pul yığılmışdır. Bəli, bəli. Həmin xanımdır. Bir dəqiqə, mən söz var, error verdim. Necə yəni? Yəni, bacınız çıxmışdı başqa kanalda pul yığılması üçün. Uşağın nasazdır, bəli. Öz uşağı? Almanya gedəsidir, bəli. Öz uşağını? Bəli, bəli. Bir uşağı var, bir evladı var. Nəvəsinin yoxsa? Yox, öz evladıdır. Öz evladıydı. Gecə ailə qurub. Aha, hə, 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 hələ düz fikirəkmiş. Küllü miqdarda. İzah eləyərsiniz, zəhmət olmasa, reklamanı çək. Kanal çəkməyəcək yəqin ki, amma küllü miqdarda pul yığıldı. Fantastik rəqəmlə. İndi bu 38 min onda nədir onda yaxşı? Və o pula ev alıbmı özü? Alındı ev. O ev alıb, vermir evimi deyir. Sənədin təsdiqi çıxacaq ayın 19-u. Hara gedir? Sənədin təsdiqi çıxacaq ayın 19-u da. Siz bax, burada ağlayırdınız ki, o çıxıb gedəcək, hara gedəcək? Almanıya. Uşağa aparır da, uşaq əməliyyat olasıdır. Həm sizin pula ev alıb, həm də başqa kanalda pul yığılıb. Bileti də hazırdır, hər bir şeyi. Mən bacım məni çox çaşdırdı. Bacım, məni bu halı salıram. Qulaq gündə bir söz etmişsə... Neçə aylardır deyir ki, sizi yerləşdirməmiş getməyəcək. Yığışaq eləyik də, uşaqlarını da başına yığ. Mən rahat gedə bilmərəm ora. Şəkilləri də atıblar artıq. Nə məlməsidir orada? Direktor Mavini? Bəli. Bir özünə soruşaq, ondan sonra bu şəkillərlə bağlı. Lalə xanım, zəhmət olmasa, qoşulsun, çünki mən şoktayam, indi tağım əllim. Çox çarəsizim. Biz kirayə qalırıq. Son maaşımın son qəpiyini verir. Mənim də qulağıma deyirlər, Tağım Əlimcinin söhbətini. Başqa kanalda pul yığılıb, böyük məbləq. Üstə gəl, bacının da pulunu alır. Burada ev iddiası bu cürdür. Ev, belə deyək, alır, evi vermir. Üstə də gəl, hələ deyirlər bir ara, mən də deyəsən. Və eyni zamanda bir şey də bilmişsə, bilin. Mənim aldığım informasiyaya görə 4 yerdə evi var. Nədir? 4 yerdə evi var. Aha, zəng vurdunuz necə?
Bir ancaq yaşayın da. Yasemin kimdir? Orada dayıydı, uşağın dayısı. Yasemin dayıymış. Reklamlara çıxarlar, siz məni işitin, reklamlara çıxarlar. Vay, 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 biz neler eşitirik, neler. Neler, neler. Çox şeyler eşitirik. Tamam, sakit olaq. Sakit olaq. Ve burada Larisa xanımın, Larisa xanımın, belə deyə, Layza xanımın daha doğrusu, məsələsi ciddi məsələlərdən biridir. Üstəgəl vəkili də var. İndi biz vəkilindən də bir narazılıq var. Üstəgəl vəkillə bağlı narazılığını da biz kollegiyaya bildirə bilərik. Çünki bəzən vəkillərin, hüquqşünasların bir ikisi də, demirik də, mən hər zaman deyirəm, hər işdə bir səhlənkarlıq edən adam olur, işinə qarşı hörmətsizlik edən olur. Deyir, indi vəkilə zəng edirəm, üstümə qışqırır. Peşənin pis olmur da, insanın pis olur. Bəli, biz lazım olacaq həmin Hikmət vəkildir, soyadını bilmir hələ ki, indi nömrəsini verir. Şahmar müəllimə, şəxsə Anar müəllimə burada müraciət edərik, Şahmar müəllimə müraciət edərik, Anar Bağırov kollegiyanın sədridir və bu işdə çox həssasdırlar. Yəni, bax, vəkillərin vətəndaşla belə münasibətində, intizamda. Ona görə də Şahmar müəllimə məlumat verərim o vəkil barəsində. Çünki əgər dedikləriniz düzdürsə, çünki biz burada gələnlərdən ərizələr alırıq, elə onu da orada xüsus olaraq yenidən qeyd edərsiniz, biz onu təqdim edərik. Və indi deyir, qalmışam küçədə, o da çıxıb getsə, qaldım bərbat vəziyyətdə, əlimdən pul vermişəm, biz yığırıq. Xanım çox güman ki, bir 5-10 dəqiqə evə gələcəyini bildirir. Köməkçisi... Mikrofonu ver... Dəndiyim biletləri nə vaxta alıb, hansı tarif? Sentyabrın 25-i uçaca. Yox, məhkəməyə verməm sizlərə. Vəkilim deyir, vermişəm. Bu, səhər tezdən çıxdım ki, görüm, deyir, birinə qədər rayon məhkəməsi. Getdim oranı axtardım, dəftərxana. Mənim adıma ərizə heç nə yoxdur. Ərizə də yoxdur. Bilmirəm, vəkil nə deyir mən. Elə deyir, bu işi görəcəm. Yaxşı, bu 38 bini ona verməyinizlə bağlı hər hansı bir sübutunuz varmı? Hamısı banklarda verilib, kamera altında. Hə, bankda pul sahib vermişsiniz. Amma ki, belə səs yazıları... Kamera görüntülərini çıxartdırmışsınız ümumiyyətli vəkil? Yox, hələ heç nəyə addımız sizsiz. Yalnız bir vəkil tutmuşu, ondan da heç nə görə bilmədim. Elə deyir, ərizə yazmışam, heç nə nəticə yoxdur. Polisə vermişim. Elə iş var ki, onu 5 gün, 3 gün təxirə salmaq olar. Amma elə iş də var ki, məcbur onu qabağa atmaq. Çünki... O, stop qoyulsun da, elə gedər. Əlbəttə qadağa qoyulmalıdır ölkədən çıxışına və o biletlər, əgər sifariş olunubsa, onlar məhkəməyə təqdim olunmalıdır. Sorğu verilib, oradan cavab gəlir, bəli, filan kəs bilet sifariş edib bu tarixə. Artıq bu həyacan siqnalıdır, onda məhkəmə bəli qadağa qoya bilər ölkədən çıxışına. Yox, əgər bilet yoxdursa, elə belə sadəcə mənim sözümdən heç kimin ölkədən çıxışına qadağa qoyulmur, qoyundan deyirəm. Sadəcə əlimdə artıq əsasları məhkəməyə təqdim eləyərəmsə, onda qoyular. Onun üçün soruşuram ki, əgər sorğu verilibsə, müəyyən məsələlərlə bağlı artıq sübutlar toplanıbsa, bəli, onda məhkəmə qadağa qoya bilər. Qalə, tez-tez əlaqə saxlayaq. Biz davam edəcəyik bu mövzu ilə bağlı. Çünki mən yenə də tamaşaçılarımız narahat olar, açıqlamanı verim. Deməli, reklam arası bəlli oldu ki, bir daha deyirik, xanımın uşağı ilə bağlı. Hətta deyirsən, bir uşağın da başqa kanala çıxmağında həmin xanım köməkli edib, səhv eləmirəmsə. Onu mən sizə deyərəm sonra. Və pul da yığılıb, üstə gəl. İndi də deyir ki, mənim 38 min əlbəl pul vermişəm, yəni iddiası bu cürdür. Bacım, bacı hər halda, yəni bu olar, olmaz, artıq suallar bizi çox narahat edir. Bax, bu 5 dəqiqə ərzində gələn suallar... Deyir, gedin, yığılın, yaşayın, tağı məllim. Yığılın, yaşayın, ev mənin onun adına, qubca. Üstümə də propisk eləyin, biz bilirsiniz harada qeydiyyət. Deyir, gedin, həmin ev sizin evladınız var. At evimdən, tək et siz çıxın, deyir, at evimdən. Yox, bax, o evi harada alıb? Elə o ərazidir. Biləcərdə. Atevmə yaxın ərazidir. Qulağısın. Deyir, gedin yaşın, amma mənim adım olsun. Bəli, onun adına. Yox, sizin övladınız var. Oğlum var, gəlinim var. 21 yaşlı qızım var. 4 nəfər. Ondan deyir. Biri var, deyək ki, sənin onun heç kimi yoxdur. Təzə ev, dağım əllim. Təzə evi alıb, deyir ki, gedin yaşayın. Amma mənim adım adı. Son dirəmdə, yəni o pula
Xanımız sabahları bu dünyanı tutup durmayacak ki, bunun övladına kalsın da. Biri var, heç kim olmuyor, deyir ki, ay bacı, onsuz da övladın yoktur, mən sənə baxıram da, yağın bağın içində yaşadıram səni. İcazə ver, bu evdə mənim adım olsun, çünkü bunun da arxası da var. Yoxsa ki, bunun özün vərəsələri var da, sən niyə uzadı verirsən? 38 mini biz necə yığdıq, son qəpiyimizə qədər çörəksiz qaldıq. Mənim sinif yoldaşım bizi çörək pulu göndərdi, o dərəcəyə, dördümüz də işçiyik, devlet işçisiyik, ailəm mənim. İndi bacım bu zərbəni vurdu, öz adını aldı. Onun istəmirəm, əsarətimi deyim, onun altında qalım. Ayrılmaq istəyirəm da bacımla, bu qədər də yetər. Amma indi heçin bir yerdə yaşayırdınız. Mən indi uşağa da baxırdım da, bu ona köməkliyə eləyirdim. Amma siz düzün deyin də, o sizə doğrudan böyüklük, ağbirçəliyi eləyib, yəqin ki, siz ona tabi. Eləyir, həmişə də eləyir. Yəni, biz üstə, eləməsəydi, deyərdik. Onların üstündədir. Əgər sizə maddi yardımı davamlı eləyibsə, bəlkə elə bu günə kimi 38 min yox, 380 minlik sizə yardım eləyib. Ola bilər elə bir şey? Elə bir yox, güclü elə yox. Oğlumun toyu oldu dekabrda. İndi xonçasına el attı. Paltar, mən 1000 manat verəndə o deyirdi, 1300-dü yağmışam. Yaxan neçə il bir yerdə yaşamışsınız? Atam evindədir. 10 il küstüm getdim, evləndi, orada yaşadılar. Mən küstüm. İndi son bir il, il neçə mən xəstələndim. Yoldaşınız var sizin? Yox, mən iki uşağı tək yataqxanada yaşayıram. Rahatçıyam, yataqxanada yaşayıram, orada yekətmişəm. Ailəm böyüyüb, artıq sığmıram. Nəyə görə özünüz deyirsiniz ki, böyük oğlunuz var, yəni uşaq deyil, ailəlidir, yəni artıq özü müstəqil insandır. Siz niyə özünüzə ev ala bilmirsiniz? Güy aldanmamaq üçün. O mənə maraqlıdır. Biz aldanmamaq üçün, itirməmək üçün də biz indi kasıb adamam, o dərəcədə hünərim yox, bacım indi tanınan adamdır. Təşkil edir, düzəldir, qoşur, düzür ki, bizə ev alaq. Bəlkə onun iddiası var, məsələn, bəlkə sizin iddianız var ki, siz çıxmaq istəmirsiniz ata evindən, qeydiyyatdan. Mən onsuz da bu evi alınmamışdan, dedim Murad xəstədir, adına keçirdirəm, qəpik də istəmirəm ata evindən. Yox, o sizə deyirmi ki, çıxın ata evindən, qeydiyyatdan? Bu ona görədir da, deyil. Mən deyirəm da, kökündə nəsə var, xanım deyir ki, çıxın qeydiyyatdan, onlar da çıxmayıblar, o da evi alıb da. Yeni öz adını aldı. Niyə çıxmalısınız ki, başa düşmə, atasınız atan. Murada hədiyə olsun da. Yox, danışacaq. Belə konflikt olmalıdır. Elə belə olur. Altında bir konflikt var. Səbirli olaq. Çünki biz oraya lazım olacaq. Çəkiliş göndərək. İndi tam olaraq ünvanı hələ edib. Xanım bu dəqiqələrdə gəlib. Elə əzərini yazıb keçib. Amma biz çəkilişdə elə verilişdən sonra təyin edə bilərik həmin evə. Amma mən istəyərim elə efirdə danışsın. Bu məsələni bilək. Vəkilləri var. Vəkillə də bağlı adım atılacaq. Təyib, o görüntülər var. Ateş, baxa bilirikmi? Baxa biləcəksə, baxaq. İndi orada hazırlanacaq, orada baxaq bu günlükdə, zəhmət olmasa. Deməli, baxın, bu uşaqdır, ortada oturan kimdir Təyyub? Ortadakı Nizami rayon icra və probasiya şöbəsinin uşaqları üzrə şey... Burada uşağı alıb vermişdilər, yoxsa hələ almamışdılar? Xeyr, gəldi uşağı dindirdi, uşaq getməyəcəyim bildirdilər. Uşağın münasibəti bu cür, baba qaçır, ana yaxınlaşır, baxa bilərsiniz, qaçır, ana yaxınlaşır, qaçır, yenə ana gedir uşağına tərəf, yenə də... Uşaq anadan qaçır, bu da olay da elə bu il, yəni buna vaxt baş verib. Bu haradasa mart ayında. Mart ayında. Yəni o zaman Nizami rayon icra probasiya şöbəsi dedi ki, biz bu işi icra edə bilməyirik, uşaq istəmir, düzdürmür? Onlar dəfələrlə hətta zorakılıq dilədilər, uşaq getmədilər. Təyyub. Dedilər, akt yazıldı ki, yəni uşaq getmir. Akt yazdılar, o aktın heç birini üzərə çıxartmadılar. Sonra... Əsas o da almayıblar, yönləndirdilər Şəmkirə. Hə, Şəmkirə yönləndirdilər. O, yox, akt olub ki, yönləndirdilər yəqində Şəmkirə. Yox, aktı gizlətdilər məllim, akt ortaya çıxmadı. Heç bir aktı ortaya çıxartmadılar. Yox, yəni görüş baş tutsaydı və yaxud da ki, daha uşağı qaytırmaq baş tutsaydı, heç, nə bilim, ora niyə göndərilir ki, o deyə yazarlar altından ki, akt tərtibi ki, bəs icra baş tutdu. İcra eləyə bilmədiklərinə görə göndəriblər də. Bəhanə gətdilər ki, əvvəllər Şəmkirdə qeydiyyatda olduğum üçün, müvəqqəti qeydiyyatda olduğum üçün işi oraya göndəriblər. O da icra eləyə baxıblar ki, bularıqdır, bezibilərdi insan, ömrünün onu həsr eləyəsi deyil ki, baxıb ki, balada tutacaq yer var ki, bularının qeydiyyatı əvvəl Şəmkir olub, nəminə işə orada olub. Ona görə, bilirsiniz niyə göndərirlər başqalarına qoyub, mən deyim, bəziləri bilmir. Əgər tutaq ki, siz əslində qalsa, harada yaşayırsınızsa, qanunvericiliyə görə elədir. Cavabdeh tərəf, borclu tərəf harada yaşayırsa, oranın icra və probasiya şöbəsi bunu icra eləməlidir. Misal üçün, siz ola bilsin Xırdalana qeydiyyatdasınız, amma yaşayırsınız Suraxanı rayonunda, Bakıda.
O Xırdalandakı icra məmuru necə onu icra eləyəcək ki? Gərək gəlməlidir Suraxanı. Elə Suraxanı özünə göndərirlər onda. Yəni qayda qanun. Mən də əvvəl yaşayırdım Gəncə şəhərinin Gülüstan qəsəbəsində. Nizami rayon icra və probasiya. Şəmkirdəsiz? İndi bəli, Şəmkir rayonu Şöbət qurtardı, getdi qaldı. Şəmkir olduğuna görə oranın icra və probasiya şöbəsi. Onlar da uşaq getməyəndə məcburiyyət qarşısında verdilər uşağı. Zorakılıqla. Hətta videoları var. Qətiyyətlə olmaz, göstəriş var. Bilirsiniz də o vaxt Quba hadisəsi oldu. Quba'da yox, indi prosedur olub, danışmağımızın nə mənası? Yəni, o mən, yox, bilirəm. Mən indi deyirəm, bax, elə bu vəziyyətdə olan oğlanlara, kişilərə deyirəm ki, fərqi yox, lap qadın olsun. Siz iddia qaldırmazsınız məhkəmədə? Qaldırdım, bəli. Ay, sağ ol, bəli. Qaldırdım, sağ ol. Qaldırdım, bəli, keçən ayın 5-də Kəlbəcər məhkəməsində iddia qaldırıldı. Qardaş, uşağı bu ayın 5-ə aparmayıblar. Keçən ayın 5-də məhkəmə işi olub, uşaq bu ayın 5-də aparılır. Təyi yox, qulaq as. Bəli. Uşağı bu ayın 5-ə aparıblar. Bəli, bəli. Məhkəməyə verdin 5-dən sonra. 5-dən sonra yox. Nəyi gözləyirsən? Bunlar dəhşət. Verib 5-dən əvvəl. 5-dən əvvəl vermişəm, uşağı psixoloji mərkəzə göndəriblər. Bu ayın 29-u uşaq psixoloji mərkəzdə olmalıdır. Tağı müəllim, uşaq alınıb artıq verilib anıya. Geri almaq olacaq. Alınanda alınmamışdan qabaq bu adam verib məhkəməyə ki, uşağı rəsmi qaydada mənim himayəmə versinlər. Bu adamın zəifliyi ondadır ki, indi vəkil tutmusan yəqin. Vəkil var. Vəkil icraatda olduğuna görə həmin işi qoymalıydı, çırpmalıydı o icra məmuru stolun üstündə ki, ay kişi, məhkəmə bu dəqiqə işə baxır, hansı icranı eləyirsən sən? Bəlkə elə uşaq atıya verdilər. Apardım, verdim. Dayandırmalıydı icranı. Söhbət odur ki, dayandırmayıblar. Məhkəmənin bildirişini də verdim, hətta məhkəmə çıxardığı qətnaməni də verdim. Yox, qətnamə yox, qərardat. Qərardatı verdim, qərardatı verdim, dayandırmadılar müəllim. Kim olub icraçı? Zaur Qasımov. Şəmkirdə. Şəmkirdə. Onda marağı var, qardaş. Açıq deyirəm buradan. Maraq var, bəli. Maraq olmasa, o icranı dayandırmalıyıq. Dəfələrlə ərzən barəsində müraciət eləmişəm, o uşaq barəsində. Göndərirlər eləcə bir-birini ötür-ötür oynudu da, qanunu bu işə baxılmır. Yüzlərlə ərzə var yazmışam. Və bunu necə elə? Bax, bu icra məmurusan da, qardaş, sən də bir kişisən, sən də bir ailə başçısısan. Yəni, görürsən ki, uşaq özünü öldürür də istəmir. Bu adam da məhkəməyə müraciət edib. Neyinə məhsən? İcranı dayandırır, rahatça otursun onda, denən ki, gözləyin. Məhkəmənin qərarı nə olar? Ondan sonra biz yenə canla başdan daha icra eləyərik. Burada nə var ki? İcrasının videosu i̇cra var. İcra məmurunu deyirsən, ay kişi, bizim Azərbaycanlılarda gözəl atalar sözü var. Ondan da biri qarın qardaşdan irəlidir, qutardıq da. Məllim, video var, video deyil. Videolardan danışacaq. Kim qoşula bilir Layla xanım? Bax, Sara xanım həyat yoldaşında, deyilmi? Keçmiş həyat yoldaşında. Mən elə deməzdim. Keçmiş həyat yoldaşında. Keçmişdə bəli. Necə deyərdin sən mənim yerimə olsaydın? Elə demək istəməzdim, heç. Elə olub da, necə deməzdim? Qardaş, demirsən də, deməsən də faktı. O sənin uşaqlarının övladı. Sən indi qəbul eləməyə bilərsən, amma bu olur. Yəni, siz övladların da yanında bu cür danışırsınız hər iki tərəf. Siz də, o biri tərəf də ortada, bilirsiniz necədir? O pis də olsa, yaxşı da olsa ana adını daşıyır da. Bu uşaqları dünyaya gətirib. Mən evladımı o dərəcədə mükəmməl maraqlanıram ki, bax, Kəlbəcər məktəbindən gedib soruşa bilərsiniz. Hər Allahın günü mən aparıram uşağımı dərsə, otururam dərsində maraqlanıram, gətirirəm evdə maraqlanıram. Günümün çox hissəsini mən evladımla keçirəm. Mən onunla nəfəs aldığım kimi, o uşaq da mənlə nəfəs alır. Başa düşür də, başa düşür, atanı dərk eləyir, başa düşür, ruh duyur. Ona görə də uşaq bayaqları kadrda göstərdi. Qardaş, mən üzr istəyirəm, siz bütün başa düşürəm. Çünki anadan analıq görməmişdi. Bilirsiniz nə yapmak istəyir, tamam eləyəcək. Deyir ki, uşaqla maraqlanıram. Və siz işləmirsiniz? Yox, mən ürək xəstəsiyəm. Mənə işləməyə cəzə verilmir. Ağır ürək xəstəsiyəm. Baxın, psixoloji məqamdır. Xahiş edirəm, diqqətlə qulaqsın. Hansı atalar ki, uşaqlarına çox diqqət və qayğı göstərirlər, səhərdən axşamacan onlarla oynayırlar, onları çimdirirlər, onları yedirdirlər, anadan görmədiyi qayğını atadan görürlər, dediyim kimi, o evdə artıq darab yer dəyişib. Həqiq deyirəm, sabah da boşanma vaxtı uşaqları tikə-tikə doğrasana, deyir, yox, atamı istəyirəm. Çünki o qayğını atadan görüb. Amma mənim kimi adamlar, indi müəyyən adamlar var da, bunlar ədalətli olaraq Allah eləməmiş, boşanma da onu deyir ki, bilir ki, uşaq anasını seçirir. Çünki biz səhər çıxıb axşam gəlir, qardaş, yazı uşaq bizdən çimdirmək görüb, nəmin, yemək yedirtmək görüb və yaxud da ki, səhərdən axşamdan uşağa qayğı görüb, onu ana eləyir. Onu ana eləməliydi, qardaş. Sən elədiyi və görə ana deyib ki, aha, indi sükan mənim əlimə keçdi. Çünki mən eləməliyəm. Bu adam bu işlə məşğulsa, mən çöl-bayır işinə məşğul olmalıyım. Qardaş, insan ümumiyyətlə vəzifə bölgüsü ailədə belədir. Çöl-bayır işinə, bütün ağır, çirkili işlərlə kişi məşğuldur. Çalıb-çapmaqla, gətirməklə kişi məşğul olmalıdır. O
mağara dövründən elə də əvvəldən. Allah təala belə yaradıb insanı. Amma qadın isə bişirməklə, düşürməklə, evin təmizliyi ilə, uşaqların tərbiyəsi ilə, bunlar bununla məşğuldur. İndi o görəndə ki, sən bu biri tərəfə yönəlmisən, bəli, ürəyvə görə, indi müəyyən səbəblərin var bunu, o artıq sükanal bəli çöl. Sonra da çıxanda görür ki, bu meşədə nələr var imiş? Şir var, ay var, pələng var. Mən bə oturmuşam bunun yanında, sən demə burada şirlər var. Hətta çaqqal var. Çaqqal da var, türküsü də var. Yəni mən burada mesaj... Əl-qola fikir verin. Mesaj göndərirəm, mesaj göndərirəm kişilərə, cavan ailələrə, fərqi yoxdur. Eləcə də qadınlara. Bu şeyə diqqət edin. Məlum, başınıza dönün. Mən... Ürəyim üzr istəyirəm. Ürəyi xəstəsi ola bilərsən, qardaşım. Yoxlasan, sağlam adam yoxdur da, hamı xəstədir. Amma bildiyimiz bir işlər var da, bəlli işlər ki, hansı ki, siz oyundan məşğul ola bilərsiniz, düzdür? Yəni, kişi nə qədər evə qapanırsa, tağı müəllim düz deyil. O artıq başlayır qadın işlərinə müdaxilə eləməyə. Bilirsiniz necədir? Deyirsiniz, mən gedirəm, otururam məktəbdə, görürüm uşağım neyir. Mənim də övladım məktəbdə oxuyur, gedib oturmağa vaxtım yoxdur. Qadın olaraq bütün günü işləyirəm, başa düşürsünüz. Yəni, istəyirəm, sizin elədiklərinizi eləyim, gedim oturum məktəbdə, amma eləyə bilmirəm. Elnar xanım, çox üzr istəyirəm, təşəkkür edirəm. Nə keçmiş həyat yoldaşı, qaynatası və bizdə soruqda çıxan digər nömrələr heç biri bilərəkdən telefonu götürmür, bu düzgün deyil. Götürün telefonu, məlumatınız var. Məlum, danışılanlarda böyük həqiqətlər var ona görə. Məlum, fikrimi düz çatdıra bilmədim mən sizə. Mən dağda yaşayanda, təbəydə yaşayan vaxtı özümüzün magazinimiz var idi. Tezdəndən 9-da çıxırdım, axşam saat 9-a, 10-a, hətta elə olurdu 11-12-yə qədər magazində günümü keçirirdim və dolanışımızda oradan çıxırdı. Pis də olmurdu. Babat da dolanırdıq. Onunla bərabər mən yenə evladıma vaxt tapıb, vaxtımı keçirirdim. Gəncəyə gələndən sonra ürəyimlə bağlı işləyə bilmədim. Ona görə də yenə dolanışımız pis deyil idi. Sosial yardım alırdım, müavinətlər alırdım. Dolanışımız biraz da dağdan valideynlərim də kömək edirdi. Dolanışımız babat idi. Uşağımla da pastayanla mən məşğul olmuşam. O uşaq 4 ildir məktəbə gedib, bir dəfə cəmi az yaşlı 5-ci sinifə, 5 yaşlıların məktəbə gedən. Siz qadına qadın işlərini bıraxsaydınız, o qıraqda məşğuliyyət tapmağa vaxt tapmazdı. Siz girmişsiniz, üzr istəyirəm, qadın işlərinin içinə. Qadın qalıb sərbəst, başlayıb maraqları qıraqda axtarmağa. Boş qalıb axı. Ev işlərini ancaq özü görür. Bunu qəbullanın da, nə olar? Bu reallıqdır da. Sən qadının zonasına girəndə, o da sənin zonava girəcək. Görür ki, sən bu işləri sən görürsən, da bu neyinə məndə onda? Ev işlərini mən görməmişəm. O ki, qaldı ürək, bax sizə deyirəm, mənim tanıdığım, mənim müştərilərim olub, xanımlar olub ki, həqiqətən sizin kimi açıq, bax, belə ürək əməliyyatı olan var, cürbəcür. Qardaş, biri eynəyə satırdı, ailə saxtı dolandırırdı. Biri, nə bilim, o büjüteriyə satırdı, ailə dolandırırdı. İnanın mənə ki, o səbəb deyil. Yəni, siz bu dəqiqə ona məhkum deyilsiniz ki, ürəyiniz elə olduğu mütləq bir kamaz o kubiki boşaltmalısan, deməlisən ki, ay, mənim ürəyimə sərf eləmir. Qardaş, başımız işlədək. Bu dəqiqə mənim ürəyim açıq əməliyyat olsaydı və yaxud mən indi işimi görə bilməyəcəkdim, yenə də mənim qələmimi kim əlimdən ala bilər və yaxud da ki, mənim beynimi kim əlimdən ala bilər ki? O vuçisi nədir? Vuçisi var, bir dənə əl ayağı olmayan o anadan gəlmə bir şikayət oğlan var, dünya gözəlində bir arvadla evlənib, pul milyonçu dözdü. Cəmaata motivasiyadan... O dünyanın ən... Motivasiyadan dərs keçir ki, deyir ki, əsas beyindir, beyindən xarab olmayın, əl, qol, bularam, soranın içidir. Birinci beyindir, beyin səni idarə edir, qardaş. Yox, yenə də məllim, mən evdə yatar adam deyiləm, yenə... Gücüm nəyə çatırsa, azdan çox da uşaqlarla məşğul olmuşsan, biz də onu deyirik. Deməli, bir hadisə baş verir, mən bunu danışım, təyyar, davam edəcək. Mən sənin adını yenə də bu gün qarışdırdım, Teyyub. Deməli, bir olay baş verir. Burada Cülarə var idi. Tağı müəllim yəqin ki, xatırlayar. Çünki mən bu gün çatırsam, bu gün olmasa, sabah sürətini verəcəm. Gətirdi, körpə balasını burada mənim qucağıma qoydu, çıxdı, getdi. Yadınızdadırmı? Dəhşət, yadımda. Bəli, o olay. Haradasa aprel aylarında baş vermişdi, tam deyə bilərəm. Və mən də o uşağı sığınacaqda, ondan sonra getdim, Gülarəni tapdım, gətirdim. Anası pis insan deyildi. Anasına verdik burada, söhbət Cizdək qəsəbəsində yaşayırdı həmin xanım. Anası ilə barışdırdım, çünki qız 16-13 yaş var idi, 18-17 var idi, 15 yaşından küçələrdə idi ona görə. Deməli, ötən gün yenə də balasını qapının önünə atıb, o körpəni, 6 aylıq uşağı, bura gətirəndə 2 aylıq idi.
atıb qapının önünə çıxıb gedib. Sabah geniş sujet verəcəm. Həmin oğlanlar var idi. Mən bu gün adlarını çəkmirəm, amma sujetdə indi xatırlatma verəcəm. Hər birinə xahiş edirəm, məndən nömrələr silinib, mənimlə əlaqə qursunlar. Artıq ona geri qayıt deməyəcəm. Amma burada bir məqam var ki, onu mən araşdırmaq istəyəcəm. Sabah deyəcəm ki, hələ ilişkimiz var, bəlkə də bu gün deyirəm, hələ vaxtımız var. Yəni, bu studiyada yaşandı, canlı yayımda dedi, işə gedirəm, mən bu iki aylıq uşağa baxmıram və gedirəm. Sosial şəbəkələrdə isə yazıblar ki, İndi bunu da təbii ki, müraciət edici yazıblar ki, güya ki, hətta o uşağa kimlərsə zorakılıq deyib, belə deyim. Xanımın özü ilə həmin Gülarənin anası Sevinç xanımla mən danışdım, bizdə danışıq var. Mənim adımdan deyir, götürüb sosial şəbəkələri bilərəkdən məlumat yayıblar. Mənim nə sizdə, nə əvvəlki, biz Könül xanımı sığınacağına qoymuşduq, oradan heç bir narazılığım yoxdur, qəti şəkildə bildirir. Mən bir daha bəzi insanlığa nifrət elədim sözün həqiqi mənasında. Həm Gülarənin yenidən uşağı qapının önünə atıb getməyinə, mən bunu dana bilmərəm, ana çox əziyyət çəkdi Sevinç. O qıza çox əziyyətlər çəkdi. Bu 4 ay ərzində axırda işdən də təmin elədi. Psixoloq ayırdım mən ona, getdi, gəldi. Özü çox yerlərə əl atdı ki, qızı yeni həyata addımlasın. Çünki dediyim ki, 15 yaşından görüntülər təqdim edəcəmi reklamlardan sonra? Küçələrdə qalmışdı o qız. Yenə də qaçıb. Yenə də balasını qoyub gedib, Sevincin anasının arzularını yerə çıxdı. Həm o bayrıda danışacam, həm də araşdıracam görüm. Həqiqətən də Sevinç xanım bu sözləri deyibmi, dediyim kimi, bəzi ifadələr səsləndirib bizim komandamızı. Veliş baxımdan yox. Yəni, biz yerləşdirmişik orada ona uşağına qarşı nəsə ediblər, 6 aylıq uşağa görə, onda 2 aylıq idi. Amma indi özü and içir, bax, məndə durur danışıqlarımız, and içir ki, mən elə bir söz deməmişəm, mənim adımdan ictimai xadim xanım, belə deyək, götürüb nəsə yazıb. İndi qoşularsa telefonu, ondan sonra mən bu barədə danışacağım. Çünki bu mənim məsuliyyətimdir. Mən yerləşdirmişəm ora. İstəmərəm ki, kimsə dursun, nəyinsə xatirinə nəsə desin. Və Gülarə, eşdirsənsə məni, qoşul, özün açıqlama ver. Çünki bu sujeti mən təqdim edəcəm. Sən bizim verilişimizdə olmuşsan, özün iştirak eləmişsən. Yəni, artıq sən bizim verilişimizin bir üzvlərindən, şikayətçilərindən bilirsən. Tamaşaçılarımız da görsün. Sabahlarımızda yenə başına bir oyun gələ bilər. Sən yenə də ana idin. Düşündük ki, anadır düzəliyib, ağıllı olub, day, abırlı həyalı olub. Görünən olur ki, xeyri yoxdur. Heyif, açıq deyirəm, baxmayaraq Sevinç məni çox yanıltdı, amma mən danmıram onun haqqına heyif ki, sənə çox əziyyət çəkdi. Üstə gəl baban. Qalmışdı Space, Bakıxanov, Cüzdəy. Space, Bakıxanov, Cüzdəy. Mənə dedilər ki, sən çox hamıya çox belə pis çıxmasın, əziyyət çəkirəm, pis mənada demirəm. Mənə də dedilər ki, o qıza çox əziyyət çəkməyinə dəyməz, çünki saat 6-dan sonra mənim işim gücüm ancaq bulardır. Otururam onun qapısına gedirəm, bunun məsələsi, onun sənədi, nə bilir, bunun görüşü. Amma mənə dedilər ki, sən çox əziyyət çəkirsən, sənin də haqqını yerə vuracaq. Dedim, yox, mən Gülarəyə inanıram, bizim videomuz var. Mən dedim ona, inanıram, o bir daha bu addım atmaz. Heyif, çox heyif. Çox heyif. Yenə də deyirəm, Sevinç xanım inciməsin məndən. Sevinç xanım, siz ya o sözü demişsiniz, güya ki, bizim komandamızdan o uşağa, belə sayılır da, 2 aylıq uşağa zorakılıq olunub. Ya da deməmişsinizsə, çünki səsiniz var, and içir. Özün öldürür ki, mən o barədə heç nə deməmişəm. Özdə mən o sığınacağa müraciət eləməmişdim, mən qəyyumluğa müraciət eləmişdim. Mənim adımdan yazıblar sosial şəbəkədə ki, güya həmin adam. Bax, belə, bu reklamlara var vaxtımız, Ateş? Dəqiq elə deməyib. Hə, Sevinç deyir deməmişəm. Sevinç, yox, deyir deməmişəm. Vəkili sizdəndir, Azərbaycan Hüquq Mərkəzindəndir. Amin. Heç yadıma düşmür, vəkilləri də var. Amin, 35 yaşına çatdın, hələ çox şeyləri bilmirsin. Nə 35-ə? Ay, Vahid müəllim, mənim adıma söz çıxardacaqsınız. 37. Hələ 30 olacaq. Haa, hələ 30 olacaq, səhv elədim. 30 olmağı 3 gün qalıb da. Allah eləsin olsun. İndi qulaq asqına. Ruslarda gözəl bir söz var. Əvvəlcə Rusça deyib. Yox, demin, elə bir başa... Yox, Rusça deyib, Azərbaycan dilinə o saat tərcüm eləyəcəm. Deyil, Сколько волкани корми, все равно в лес убежит. Canavarı ne kadar yemle, yine de gözü meşededir ki meşede. Ona göre de hiç vakit
başkasının əvvəlində. O kadrları tamaşaçılarımız artık mənə yazıblar. O kadrları təqdim edirəm. Reklamlara çıxırıq. Qaydan kimi o uşağı bura gətirib, burada mənim qucağıma atıb getməyini hər kəsə yenidən təqdim edəcəm. Reklamlara çıxırıq. Bəli, süjeti Atəş müəllim, zəhmət olmasa indi biz Gülarənin süjetini təqdim edəcəyik. Gülarənin süjeti. Bəli, hazır olanda mən sponsorlarımıza təşəkkür edəcəm. Ondan sonra təbii ki, sponsorumuzdan sonra biz bu məsələlərə aydınlıq gətirəcəyik və hər iki də zənglərimiz də var. Onları da qəbul edəcəyik. Instagramdan Amil Xəlil səhifəsi aktivdir. Baş sponsorumuz Herba Flora istehsalı olan Zərif çaylardır ki, Zərif çaylarından sizlər də istifadə edin. Bir bardaq qəbul edirik. Mən özüm də istifadə edirəm, həm də gündəlik, belə deyə, həzm sistemini rahatlaşdırır, yaxşılaşdırır, rahat formada sizə verəcəyim. Valla verirəm, yenə də deyinirlər. Bu həftə vaat mənimə burada təntənəli sürətdə... Hə? Para paylayır, ona görə onda qalmır. Mən bütün qohumlarınıza öhdəmə götürməmişəm ki, zərif çaylarından verim. Əmətin bütün qohumlara öhdəliyi bərabərdir. Aha, bax, gözəl. Amir Xəlil həm zərif çaylardan içir, həm də hər gün idmana gedir. Bəli, bax, görürsünüz, deyil, belə pis çıxmasın. Qızlar eşidin, həm də idmançı oğlandı. Həm də... Həm də, bəli, zərif çaylarından istifadə edin və rahat formada sizlər də gününüzə davam edin. Digər təşəkkürümüz Azər Hüquq Mərkəzinədir. Hüquqşünas Tağı Hüseynovun rəhbərliyi altında fəaliyyət göstərir. Mütləq müraciət edin. Bundan başqa diplomların tanınması, tanıdılması və sizin hüquqi məsələlərinizdə bax, indi burada olan Layizə xanım vaxtında Azər Hüquq Mərkəzinə müraciət etsəkdi, ona heç bir vəkil hüquqşünas səhv addım ata bilməzdi ona qarşı. Çünki Azər Hüquq Mərkəzində bir növ nəzarət də genişdir, mən bunu da deyim, bir növ nəzarət çox genişdir. 050 55 70 727 37 37 WhatsApp hər bir nömrədə var, müraciət edə bilərsiniz. İstirahat eləmək istəyənlər isə Şamaxının Muğanlı kəndindən İsmailiyə gidən yolun, bax bu gözəl 17-ci kilometrliyində meşədə, gölün ətrafında olan Şöhrət oğluna müraciət edə bilər. Uşaqlar üçün xeyli sayda atraksiyonları var, böyüklər üçün də inanın var, yəni mən bunu deyim, çünki yoxlamışam. Gölü var, göl ətrafında maraqlı. Oturdun ha. Böyüklər üçün hətta yerlənçək də var. Bəli, bəli. Ona görə əlaqə saxlayın 050 636 48 70 və digər nömrələri. Bəli, balıq tutmaq istəyənlər üçün də əla şərait var. Bax belə, davam edək biz, davam edək və zənglər qoşulacaq, sujetimiz hazır olsun. Valla yenə də deyirəm, o Gülarə üçün... Gülarəni hətta açıq deyək, bir dinə də gətirmək istədik. Bax, biz o dərəcədə çoxu ilə bu cür məşğuluq. Hətta onların da, belə deyək, nəslində, əqrabəsində həc ziyarətinə gedənlər var. Ziyarətgahlarda olan o axsaqqallar var ki, onlar da gəldilər. Başa saldılar ki, mən həc adamım, sənə deyirəm ki, səliqəli ol, bax, bu cür ailəm var, bu cür ailənin yanında ol günə sənə dəstək verirlər. Mən bir həcci var, adını çəkmirəm, o da ant verdi o getdiyi ziyarətlərə o dərəcədə, amma yenə də Gülarə 6 aylıq, indi 6 aylıq balasını atıb gedib. O sujet də hazır olsun, o zaman Tağım əlim də buradaydı, Hacı Rahim də buradaydı. İndi hazır olanda təqdim olunacaq. Qızın 17 oldu da deyirsən, 17-18, bax belə. Allaha qurban olum. İllərlə o övlad həsrətində yaşayanlar var ki, o övladın bir dırnağına görə hər şeylərini verərlər. Qurban olmalı, Allah belə şeylərə evlad verir. Aha, Sara xanım xəttədir. Sara xanım, hər vaxtınız xeyr olsun. Sara xanım, eşidirsinizmi bizi? Salamlayıram, səsə nəzarət edək, işlə bilək. Sara xanım, Təyyubla neçə il bir yerdə yaşadınız? 9 il. 9 il. Necə bir həyat yoldaşıydı? Yaxşı deyildi, mənə zulüm verirdi. Zülüm edirdi. Nə idi məsələn? Sağın altından başlıqdan, boğazıma pıçaq edildi, ürəyimə pıçaq edildi, uşaqları yaxşıdan, uşaqları yaxşıdan, mənə zulüm verirdi. Vay vay, bəs... Bir şey çox xoşaq. Bir gün, yox, verəcəksiniz, var etmə, bir gün normal yaşamamışsınız. Yox, yox, həmişə
Kim bu? Sara xanım, biraz hündürdən danışın, yüksək səslə daha doğrusu danışın. Hündürdən nə idi, ay Lalə? Məni də çaşdırdın sən. Yüksək səslə danışın, zəhmət olmaz. Ay Sara, yox, verəcəksiniz suallarda, çox xahiş edirəm, səbirli olun. Sara xanım, bax burada oturan sizin keçmiş həyat yoldaşınız iddia edir ki, böyük oğlum qəti şəkildə anasını istəmirdi, bəzi görüntülər var, orada da təsdiqini tapar. Siz nə deyərdiniz bu barədə? Niyə onunla söhbətdəsiniz, amma mənim sağlıq sizdə yaşınızı. Nə deyir? Alimentin inzibatının uşağı özgədəsiniz. Alimentə görə. İndi necədir uşağın vəziyyəti? Saxmadan minib mənlə gedəndə, ağladı, gedir, atamdan Yox, biz sizi yaxşı eşitmirik. Gəlin, Lailə xanım, zəhmət olmasa əməkdaşımız danışsın ki, telefonu bir yaxşı yerə keçsin, ondan sonra əlaqə saxlayın, çox xarş edirəm. Hələli xətti alaq, aliment üçün deyir belə etdiyini. Verəcəksiniz, sualları verəcəksiniz. Aldan başqa da, yox, burada... Kənara keçsin, sonra yığır. Bax, mən indi, mən qoymayacağım. Mən qoymayacağım, şeydinə donadı, deyir, yalancının şahidi yanında olar. Anam, neçə ildincə sənətdə işləyirsən? Yəni, net, sırf sənətlə məşğul olan insansan. 96-cı yalancız səsə çıxdın. Yalan danışırdı gözünün içinə kimi. Bir də qayıtdı ki, xoşbaxçılığım yox idi. Mənim üçün maraqlıdır, o xanım üçün xoşbaxçılık nə deyilən şeydir. Qayıdan kimi sualı verəcəksiniz. Xoşbaxçılık odur ki, həyat yoldaşın olsun. Xoşbaxçılık odur ki, Allah Teala sənə evlat versin və sən durasan, başlayasan yaradanıva təbiyyət olar. Yox, mən heç bir şey bunları deyə bilmərəm, mən bircə şey deyə bilərəm, Sara xanım. Qoyun qoşulsun. Mən bayaq telefonda gördüklərimi gördüm ki, siz necə qışqıra-qışqıra gəlib qapını döyüb o uşağın əlindən tutursunuz. Niyə gedmirsən biz ilə, niyə gedmirsən biz ilə? Sara xanım qoşulana kimi gəlin biz Gülarəyə baxaq, zəhmət olmasa. Həmin anlar, bir daha deyirəm, 13 aprel 2022-ci ildə bu studiyada yaşanırdı. Diqqətlə baxaq. Bir xanım gəlib uşaqla. Gəlsin, bir görüm onu. Elə... Gəl, vay, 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 vay. Gəl, gəl, mikrofon verin, mənə görüm. Burada dayan, belə dayan, belə. Maskanı çıxardın. Eybi yox, çıxardın. Üzünüz şişdi, olsun. Adınız nədir? Gülarə. Yox, ehtiyac yoxdur. Dilarə. Gülarə. Gülarə. Gülarə, neçə aylıq uşaq? Bu, 2 aylıq. Bunu niyə gətirdin? Sığınacağa qoymaq istəyirdim. Of, sığınacağa. Yoldaşın var mı? Yox. Rəsmi nikahın olmayıb? Xeyr, qeyr-rəsmi nikahdır. Atan-anan qəbul eləmir də sən uşağını? Atam-anam yoxdur. Danışacaq, Tağım əlim, bir səbirli olun. Demirəm, veriliş başlayanda da eşitdim bu xəbəri. Yəni, istəmirsən də belə başa düşdüm uşağı? Yəni, imkanım gücüm çatmır. Tək anayam deyənə baxa bilmirəm. Heç rəsmi toyun olubmu? Xeyr, xeyr. Yaşınızı bilmək olarmı? 19. Nə, 19? 19 yaş, 19 yaş. 42 günlükdir, demək 40 günlük bildim. Yox, yox. 2 aylıqdır. Adı falan qoymuşsunuz mu? Bəli, bəli, Elmirə adı. Yəni, onda... Mən bir şey işdim bu Elmirə adı haqqında. Bəli. Mən dəhşətə gəldim Elmirə haqqında bir xanım haqqında artıq 2-ci, 3-cü belə məsələdir. 4-cü qadın, çox mühüm bir məsələ var. Çox, mən əminəm ki, mən indi buradan verilişdə Eyşad müəllimə də müraciət edəcəm. Eysan, hörmətlə Eysan müəllimə də Zahidova da müraciət edəcəm. Çünki bu məsələ artıq birindən eşitdim, ikisindən eşitdim. Çox dəhşətli məqamdır. Çox dəhşətli məqamdır. Deyəcəksiniz bizə də yaqın. Hamı biləcək. Çox dəhşət. Adınız nə idi? Gülarə. Artıq yetər dedi, elə özü çıxır bura. Çox üzr istəyirəm, mən təcili baxmalıyam. Deyirlər, tez-tez evdən qaçıb. Bəli mi? İndi qərarın nədir? Uşağıma sığınacağa qoymaq istəyirəm, Gön xanımı yanına. Gözləyirsiniz, gedirsiniz. Mən işləməyə məcburam, çünki kirayəmin vaxtıdır. Ona görə də getməliyəm. Getməz. Bəli. İndi mi? Bəli. Verin, yaxşı. Hə,
Ama telefonun var mı? Yoktu. Sənə necə tapacağız biz? Ha, başka adamdan mesela. Göt. Deyir, mən işe getməliyəm. Vaxtım yoxdur, dayana bilmirəm. Siz deyirəm, hələ yad uşağıdır. Siz ona daha yaxşı baxarsınız. Nəinki o qadın, həmin onun doğmanası. Bunda analıq hissi yoxdur da, olsa bu şey eləməz axı. Analıq hissi niyə də olsun, uşaqdır. Bax belə, həmin Gülarə yenidən ötən gün balasına atır, özü kapının önüne, da eve de yok. Kapının önüne atır, gedir ve inanın, yine de deyirəm, baxmayaraq Sevinç Hanım bir balaca səhvlər edib, mənimlə münasibətdə hətta, mən açıq deyirəm, ama yine de dana bilmərəm onun haqqını, kızına karşı olan haqqını Allah var adamın üstünde danmaq olmaz. Küçük problemdə o ağlaya-ağlaya məni yığırdı. Tək o yığmır, o kadar valla burada olan şikayetçilər da telefonla danışıram da saat 1-ə kimi, 12-ə kimi. Küçük problemdə Amil bu yenə dalaşır. Ay Gülarə, ağıllı ol falan. Mən çox xahiş edirəm, özü bilir həmin oğlanlardan biri var. Mənimlə əlaqə saxlasın, nömrələr çünki məndə gedib. Çox xahiş edirəm. Saxla, çünki sənin yenidən adını çəkilir. Hiç insan deyil o da. Vaxtında belə deyək də, bir dəstəyini də verib, çünki kim olsa eyni şey edər. Amma yenə də onunla danışmaq istəyirəm, adını çəkmək istəmirəm bu gün efirdə. Yəqin ki, mənimlə uşağın, bəli, yəni ünsiyyətdə uşaq onun yanında olub və bir növ onsuz da imtina edir ki, mənim deyil. Mən yenə də ad çəkmirəm, amma burada bəzi məqamlar var deyə mən bu söhbətə girişdim. Çünki həmin oğlanın özü ilə və Gülarə ilə danışandan sonra bir nöqtə qoyacağım. Çünki çox ciddi, həm də o yeri gəlsə bizim belişimizə də bir Sevinç xanımın açıqlaması bir təsir edir. Mən yerləşdirmişəm və deyilir ki, yazılır sosial şəbəkədə bir nəfər tərəfindən ki, bəs uşağa qarşı zorakılıq. 2 aylıq uşağa mı? Bunu oxuyan adamlar nə düşünür görəsən? Və Sevinç xanımın yenə də deyirəm, elə adından deyirəm rəsmi formada. Özü deyir, mən bu barədə Amil bəy heç nə deməmişəm. O qadın mənim adımdan istifadə edib, mənim adımdan yalan məlumat verib. Həmin qadın Sevincin də məsələsi Azər Hüquq Mərkəzindədir. O qadın kimdir? Var bir xanım var. İstəmirəm də onunla bağlıdan. Yox, güya harada uşağa zor işlədiblər? Güya bizim, mənim yerləşdirdiyim sığınacaqda. O sığınacaqda mən olmuşam. İndi söhbət o deyir, orada olan uşaqları da görmüşəm və o uşaqlara münasibəti görmüşəm. Onu qoyuram hələ kənara. Vahid müəllim, söhbət burada mənim üzərimdədir. 2 aylıq uşağa, 2 aylıq, 2 aylıq, 2 aylıq uşağa necə zor işlədə bilərlər? Və bunu yazırlar sosial şəbəkədə də. Bu kəlməni işlədən adamın vicdanı var. Sosial şəbəkədə də hətta mənə yazırlar ki, Amil bəy, siz yerləşdirmişdiniz. Bax, dünən mənə nə qədər yazılıb. Amil bəy, siz yerləşdirmişdiniz, doğrudur mu? Və insanlar, mən çox təəccüblənirəm, bəzən də sosial şəbəkələrlə bağlı danışırlar, elə haqqına danışırlar. Valla da bu qədər savadsızlıq olmaz, IQ səviyyəmizi istifadə edək də. 2 aylıq uşağı necə zorakılıq ola bilər? Mən tərəfindən və yaxud da mənim komandam və yaxud da mənim yerləşdirdiyim məkandan. Və bu barədə Sevinç xanım, mən sabah bir məlumatlar var, onu təqdim edəcəm, amma yenə də deyirəm, həmin oğlan, Lökbatandan olan dostumuz mənimlə əlaqə saxlasın. Görüm onun yanındadırmı, ümumiyyətlə, Gülarə, səninlə şəxsən danışmaq istəyirəm. Qaytarmayacağım səni artıq geriyə, mənlik deyil, artıq bu məsələ mənlik deyil. Sən bilərsən, ailəm bilə mən üzərimə düşəni elədim. Amma xahiş edirəm, nə mənimlə bağlı, nə verilişimizlə bağlı, sosial şəbəkədə bir nəfərin statusu ilə deyirəm sizə ki, Messenger-ə daxil olmuşam, Amil bir şey atırlar statusu, çəkillərim mənə atırlar. Siz yerləşdirmişdiniz, sizin də bu məsələ də sizindir. İndi o uşağı atıb, nəridədir bu deyilmiş? Uşaq nənənin yanında deyil, sığınacaqda deyil. Olmaz axı da, Allahsızlıq bu qədər olmaz. Valla bu insanlar doğrudan da cənnəti, cəhənnəmi danırlar. Nənə sığınacağı aparmayıb. Nənə dünən, ötən gündə, dünən, hə, 6-cı günü qayımlığa zəng edir, qayımlıq məsləhət görür ki, bir oradan da apar keçirdə. Bu normal prosedur qaydalardır. İndi gəlib düşüb onların əlinə, onlar da belə bir yazı yazır. Yenə də deyirəm, sataşmayın. Mən oyun oynasam, o verişlərin birində nə demişdi? Sən kimlə dans etdiyinin... Sən hələ kimlə dans etdiyinin farkında mısın? Farkında mısın?
Çok qəribə de. İnsanlar özleri öz problemlerini çözə bilmirlər, yardım istəyirlər və onlara yardım olunur. O yardımdan istifadə eləmirlər. O dir başı daşdan daşa deyir, bir də gəlir ki, mənə yardım edin. Nədənsə problemi çöz də. Elnarə xanım, nədənsə Sevinç xanımın, yenə deyirəm, 70% inanıram ki, o deməz o sözü. Yəni deyirəm, insandır da, bir maaş kiməsə verirsən, sənə qarşı necə lazımdır ifadə işlədir. Yeri gəlsə bunu da deyərəm. Nəysə, Gülarə ilə bağlı sabah yenə də deyirəm, mənim nömrəmi bilir Gülarə və elə həmin oğlanı da bilir. Çox xahiş edirəm, mənimlə əlaqə saxlayın, çünki iddialar sizə tərəfdir. Davam eləyək biz məsələ ilə. Sara xanım qoşulsun. Sara xanım qoşulsun. Və Sara xanım, bir daha deyirik, həm Sara xanım qoşulsun, həm də zəhmət olması Elza xanım. Elza xanım haqqında İnstagramda mənə artıq xeyli sayda məlumatlar gəldi. Və biz bu qərara da gəlirik ki, onsuz da pis münasibətlər olmayıb vaxtıyla. Tağım əlində onu qeyd elədi ki, yəni sənə bir böyülü eləyib. Amma bundan istifadə etmək olardı yoxsa yox, onu deyə bilmərəm. Kim var xəttə? Aha. Oğlunla nə zaman danışmışsan sonuncu dəfə? Təyib, nə dedi? Yox, getdi, nə dedi sənə? Mikrofona. İbrahim dedi ki, ata, sənin üçün darıxmışam. Soruşdum ki, qadan alım, çox ağladın. Dedi, at, ağladım, ağladım, haldan düşdüm, yatdım. İndi də bacımdan... Sənin vəkilin var idisə, bu görüşü təyin eləməliydi, o görüş olmalıydı. Vəkilim məhkəmələrlə iş üzrə psixoloji mərkəzə işi göndərildi, qətnamə ilə də məhkəmənin qərardadından. Ayın 29-cu günü uşaq gəlməli idi, psixoloji mərkəzə orada rəy verilməli idi, məhkəmə işini görməli idi. Bu oyunu, sadəcə bu qurmanı qurdular, uşaq aradan çıxardılar ki, çünki bilirdilər ki, uşaq mənə bağlıdır. Uşağı onun üçün, sadəcə onu, o ananı uşaq maraqlandırmır. Bunu 10 milyon əhalinin içində tam məsuliyyətimlə deyirəm. O anaya ancaq pul maraqlıdır. Çünki ən azından o ana uşaq onu maraqlandırsaydı, 3 ildə bir dəfə gələb məktəbdə maraqlanardı. Gəlməyib. Gəlməyib. Bunu Kəlbəcər rayon 122 nömrəli məktəb də təsdiq edə bilər. Gəncə şəhər Gülüstan qəsəbəsindəki qonşularımız da təsdiq edə bilər. 3 ildə bir dəfə gəlməyib. Sara xanım. Bir dəfə uşaq iqyası qalxmayıb. Sara xanım, yüksək səslə danışın. Bizim səs rejissorumuzdan da xaric edirəm, laf musiqini saxlayaq. Eşdirsinizmi məni? Eşdirəm, eşdirəm, Amil məllim. Sara xanım, necədir indi uşağın vəziyyəti? Uşağın vəziyyəti əla, super, yaxşıdır. Uşaq deyir, məni atama vermə, güclə gəlmişəm. Yanınızdadır mı, Sara xanım? Bəli, yanımdadır. Uşaq deyir, məni atama vermə. Atam alimətdən ötürü məni sənə vermirdi. Nə görə? Uşaq deyir bu sözü. Uşağına 3 il yarımdır ki, ölsə balaca qızı məndədir. Bir dəfə zəng eləyib, onunla maraqlanmayıbdır. Bir dəfə gəlib demir ki, nə yeyibdir, nə içibdir, bəlkə ac qalıbdır, susuz qalıbdır. Sara xanım, bəs eyni iddia... Mən dənə getmişəm orada, məktəbə də getmişəm, qapılarına da getmişəm, icra ilə getmişəm. Zəng deyiləmişəm, məni küləşlə qarşılayıbdır. Zəng eləyirəm, çeyir ad boy verir. Nəyə görə çeyməlidir, mən öz balamı istəyirəm. Hə, yəni məktəbə gəlib görmüşsünüzmü siz də içirlər? Gəlmişəm, dəfələrlə gəlmişəm, məktəbə də gəlmişəm. Oradakılar nə bilir ki, mən nə zulüm çəymişəm, mən nə gün çəymişəm ki, oradan danışırlar, bilməyən sözləri deyirlər. İndi siz mənə eşitin, eybi yox, onlara da indi açıqlama verirsiniz də. Bəs indi uşaq yanınızdadırmı? Bir səsini eşitmək olarmı artıq? Uşaq yanımızdadır, bacısı ilə oynayır, mən verə bilmərəm. 3 il yarımdır mənim balamın səsinə möhtat qoydu. Mən balamla danışmadım, nə üzrə görə biz burada Teyib'in qulaqlarını tutacaq, özümüz eşitəcəyik, narahat olma, səsi özümüz eşitəcəyik. Bax, Tağım müəllim də deyir, ekspertlər də deyir, bir səsini eşitəcəyik. Uşağın səsini eşitmək lazımdır, xanım. Mən verməyəcəm balamla, 3 il yarımdır. Xanım, yalan danışsın, aydın, hər şey aydın. Yalan danışır. Deməli, danışdıqlarımız hamısı boşdur, ay xanım onda. Ay xanım. Orada var, can çəkilişlər var, nə danışsan, nə sən? Telefonda materiallar var, biz gördük. Nə danışsan sən? Sizin o uşağı tutub dartmağınız var orada. Nə uşağın ağlamağı var, qışqırmağı var. Mən bunların hamısını gördüm. Nə danışırsınız, siz? Nə durub orada indi aktrisalıq edirsiniz? Uşaq deyir, əladır, uşaq danışmaq istəmir. Nə danışmaq istəmir? Uşaq əlbəttə fikirləşir. Sarı xanım, qoyun desin. Qorxmur danışsın da. Bircə dəqiqə, amin. İndiki uşaqla danışmaq icazı vermir. Zəhmət olmasa, ünvanı öyrənin.
Gedin, çəkilişlə gedin. Çəkilişlə gedin. Yox, qulaq as, Sara xanım, sakit olun. Üstünə xanımın bu qədər getməyək. Sara xanım, qulaq asın. Bəs o görüntülər nədir? Uşaq sizə yaxın gəlmir, tutursunuz. Görüntülər o uşağı örgədi, vatası örgədi və örgətdiklərini tam bir-bir atır anasına deyir. Səs verə bilmirik biz buna. Sarı xanım, siz deyirsiniz ki, o uşağı örgədib, hə? Yaxşı, siz örgədməyin də. Qulaq asın. Yaxşı, o pis atadı, örgədib. Siz humanist olun da, demirik ki, uşağı verin. Atasından bir kəlmə deməmişəm. Ay, Sarı xanım, okey, deməmişsiniz, yaxşı, alqışlayırıq sizi. Amma biz demirik ki, uşağı atasına verin, onu məhkəmə qərar verəcək. Biz uşağın səsini eşitmək istəyirik ki, uşaq həqiqətən yaxşıdır. Ay, xanım, ay, xanım, ay, xanım, eşidirsiniz? Eşidirəm. Bayaqdan üyüdürsünüz, icazə verin uşağın səsinə qulaq atsaq. İcazə verin. Anası deyirəm, verməyəm, üç il yarımdır mən balamı səsinə möhtac qalmışam. Nəyə görə mən verməliyəm? Uşaq ağlayır ki, mən atama verməyir. Ay, şahatıya verilməyəcək uşağına söhbət eləmək istəyir. Yaxşı, indi vermir, yaxşı. Yaxşı, Sara xanımı da başa düşək, indi belə deyək. Sara xanım, siz mənim sualımdan qaçdınız, Sara xanım. Uşağın o görüntüləri nədir zorakılıq? Bunu icra probasiya şöbəsinin gözünün önündə. Gətdikləridir. Atası örgədi uşağı, deyir anaya getmə. Anaya getsən, mən ötəm də qəbrimin üstünə qoymayacam səni. Ancaq çəkilir. Rasim müəllim, buyurun. Mikrofon yaxın. Yəni ki, qadın bu qədər danışmamalıdır da. Ardıcıl danışır, heç kəsə də mazal vermir ki, ürək sözünü desinmi, ya tövsiyəsini versin. Bu nə deməkdir? Bəli. Olar aydınlığı məhkəmə olmalıdır. Çəkiliş yox, Sara xanım. Anca çəkiliş. Uşağın məktəb... Üç ilə məhkəmə olubdur. Yox, təbii ki, məhkəmənin qərarları sizin xeyrinizədir. Bəli. Siz yaxşı bilirsiniz, nədir, nədir. Yox, mən... Ali məhkəməyə kimi getdi, çıxdı. Ali məhkəmə, mən əgər mədəniyyətsiz qadın olsaydım, Ali məhkəmə uşağı məndən alıb atasına verərdi. Niyə verirdim ha? Yox, təbii ki, məhkəmənin qərarı, məhkəmənin o qanunla qərarı odur. Söhbət, söhbət. Üçün də daniyə verilib uşaq. Söhbət, o zorakılıq varmı, yoxmu, o bizə maraqlıdır. Zorakılıq yoxdur. Bakısı ilə mehriban firaman evdə oynayırlar. Yaxşı, Sara xanım, yox, aydın da olar məllidə, amma bu görüntülərlə bağlı deyirsiniz, atası öyrətmişdi, ona görə zor... Atası öyrətmişdi, o hələ ki... Bunu artırın da bayaqdan. Hələ ki görüntülər düzgünlü deyil, o çox görüntülər gətirərdi ona. Yalan deyil. Qardaş, sən nə çəkmişsən, adım bəlim. Onlar elə orada oturub, göründüyünə baxmayın, o saman atdansı yerdəndir. Həm belə çıdır səsimizdən də siz hansı psixologiyada olmuşsunuz, o tavsiz eləmək olur. Mənim çəkdiklərimi, o evdə mən əzab əziyyət çəkdiklərimi heç biriniz bilə bilməzsiniz. Qulaq asın, yaxşı ala. Açıq əməliyyat, açıq ürək əməliyyatı olmuş adamdır. Elə danışdın ki, elə bir ki, gündə səni döyürmüş, nağar imiş. Elə ona görə əməliyyat edir. Bu adam özü zoruna fırlayır. Uşağın əsəbləri pozur və atasının yanında qalmaqdan. Yaxşı, Sara xanım, aydındır, aydındır. Aydın, məncə danışmaq. Əgər mən mədəniyyətsiz olsaydım, üç dənə məhkəmə oldu, üçündə də mən vermədilər, atasın. Ay xanım, məhkəmədə sizin mədəniyyətimiz müzakirə olunmuyor, baxı. Siz burada, bax, biz oturanlara, bax, siz oturanlara imkan vermişsiniz danışmağa. Ona görə deyirlər ki, olmaz eləcək. Biz ondan yad deyilik. O, mənim atamın dayısı oğludur. Bizi laf yaxşı tanıyırdı da. Onlar da tanıyırdı. Onlar bizi laf yaxşı tanıyır. Aydınlı Sarı xanım, sizlə danışacağım verilişdən sonra. Təşəkkür edirəm, minnətdarım. Reklamlara çıxaq, biz reklamlara çıxaq. Layza xanımla bağlı Lalə, mənə məlumat verin, zəhmət olmasa. Aydınlı. Sabah onda o barədə üçün çəkilişə girərlər, həmin ünvana bir az çəkilişə girərik biləcərdə. Bu məsələ də diqqət mərkəzində olmalıdır, heç kimin haqqı tapdalanmasın. Çox şeylər indi mənə bəlli oldu. Hətta yardım yığılan, mən yenə də bunu ümumi olaraq deyim, yardım yığılır, amma evdə iki dayə. Vay, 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 vay. Rahat edirlər, ondan sonra o əsli. İmkanı olmayanlara heç kim inanmır. Başa düşürsünüz. Baxın,
İndi yaxşı sabah deyəcəm bu barədə. Yenə də deyirəm, keçək indi Sarı xanım dedi. Dedi ki, mən o hətta əməkdaşımız da deyib mən danışım. Qəti şəkildə razı deyil uşağın danışmağına. Tağım əli, nə məsləhət? Hüquqi tərəfdən hansı addım atılar? Sonra ekspertlərimiz desin. Nə etməlidir bu adam indi? Yəni, davam edir. O, verib məhkəməyə. Sadəcə olaraq, məhkəmə işi ekspertizi göndərib. İndi ekspertin rəyi gəlməlidir ki, həqiqətən uşaq atıya bağlıdır. Uşağın psixoloji durumu atanın yanında olsa daha yaxşı ola bilər. Və digər ekspertizada olacaq, özü bəlkə də bilmən bilir, yoxsa yox, Övladlıq və Qəyyumluq Komissiyasının əslində onların da rəyi tələb olunur ki, onun həyat şəraitinə baxacaqlar, evi necədir. Bəlkə elə ev var ki, heç orada, belə deyək də, hamam yoxdur. Bilirsiniz, bax, indi bu, belə deyək də, bu icra Şəmkirdə baş tutub, kim eləyib icranı? İcranı əsgər müəllim olub, bir də Gülçin xanım psixoloq olub. Bax, indi belə bir söz deyək də, əgər bu zorakılıqla olduysa, bunu necə geri qaytarmaq olar, məsələn, artıq bu icra olunub? Yox, icra olunub, yəni biz bu günləri onun davası eləmək, sadəcə olaraq negativ bir haldır, bəyənilməyən bir haldır. İndi onu lazım olacaq, Ədliyyə Nazirinin özün, belə deyək də, müvafiq orqanı öz ölçüsünü götürsün. Bu ayrı bir şeydir. Amma ki, bu adam mübarizəsini davam elətdirir axı, bu adam verib məhkəməyə. Bayaqları biz danışanda dedi, vermişəm. Sadəcə olaraq möhkəm durmalıdır da. İndi mən o xanımın danışığından açıq uşaq deyir ya, əgər uşağı danışdırmaq istəmirsə, adım kimi əminəm ki, o uşaq hələ də atasını istəyir. Sadəcə bilir ki, uşağa iki dənə sual verən kimi uşaq başlayacaq həqiqətləri deməyə. Qadın orada, belə deyək də, pərişan olacaq, fərt olacaq. Amma inanın ki, o məhkəmədə o uşaq öyrədiləcək. Yox, məhkəmədə öyrədilə bilər, amma psixoloqların, mən həmişə deyirəm efirdən, adi bir şəkil çəkdirirlər uşağa. Şəkili çəkməyindən bilirlər ki, uşaq atanı istəyir, yoxsa ananı istəyir. Soruşmurlar birbaşa ki, kim istəyirsən? Amir, mən bir şey demək istəyirəm. Mənə belə gəlir ki, məhkəməyə qədər sadəcə olaraq uşaqla görüşüb, çəkib və onu ilə söhbət eləmək lazım. Mənə belə gəlir. O barədə də danışılacaq. Çünki o qadın, mən qadının yalan danışdığını hiss eləm. Xoş, o qadın da, sən demə, bu ailənin içində xoşbəxtlik tapmıyor. Amma qohumu deyə, dayısı oğlusan onu. Xoşbəxtlik axtarır. Qohumdular. Bəli, bəli. Qohumu qohumdur. Mən utanıram ki, elə qohumum var. Boşananda qohumlar bir-birini qırır da, yad bir-birini qırmır ki. Mən ancaq belə görmüşəm hələ ki. Doğrudan hep qohumlarda elə ifrat iyrənc formada boşanmalar olur ki, bacı bir-birinə dəyər, bacılar, nə bilim, filan-filan. Amma yad elədir ki, başa düşür də, nə olacaq, oldu, oldu. Burada bir ata da var, uşaqlarını görə bilmirsiniz, siz də deyəsən, gəlin zəhmət olmasa. Tağım əli. Danışa, sabah. Bu boşanma məsələsində atası anası ilə yalvarırdılar mənə. Necə? İndi aslana dönüblər, bu boşanma məsələsində bəzi nüanslar var idi. Atasan asilə yalvarırdılar mənə. Qonşularım Allah şahididir. Əlim ayağıma döşənmişdilər ki, nə olar? Məhkəmədə nələrisə eləmə. Demə. Hə, nələrisə ortaya çıxarma da demə. İndiki günü bir məsəl var, kol dibindən çıxıb aslana dönüb. İndi biz səs rejissorumuzdan xahiş edək ki, musiqini versin, bizim səsləri bağlasın, bir sual verim. Mümkündür. Açaq səsləri, aha. Deməli, mən bunu bu format, sakit olaq, mən bu formada deyim. Hətta qonşu bu hörmətsizliyi, ərinə qarşı bu elədiyi hörmətsizliyi də gözündən də görüb ki, qardaş, olmaz bu hörmətsizlikdir. Və hətta həmin adam da gəlib elə bu ailəyə də deyib. Amma indi əmin ol ki, bütün nəsil bildi onu. Yəni, bunu sən, yəni bu sətr altı dedin də, yəni belə deyək. Olmaz, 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 olmaz deyirik. Əvvəl-axır həqiqətən də bir oğurluqdur. Bir də ki, oğurluq 40 gün çəkir. Bir oğurluq, bir də hörmətsizlik 40 gün çəkir. Lüqətimizə təzə söz daxil olur. Ona Amil Xəlil əlavə edib. Hörmətsizlik. Aydındır, aydın. Olmaz. Ərinizə qarşı və yaxud da ər də xanımına qarşı hörmətsizlik eləməsin, həqiqətən. Düzdür, Samirə xanımın ötən həftə açıqlaması
səs-küy yaratdı. Sonra mənə dedilər ki, 500 mindən çox birində, 700 mindən çox birində, yəni bu açıqlama da olub. Samirə xanım fərdi olaraq fikrini bildirdi və dəstək də çox oldu. İnanın, bəlkə bir mənə bəziləri göstərdilər, bir yazanların 20%-ində də belə cümlə vardı. Mən Samirə xanımı kəşf elədim, bax, belə olmalıdır. Belə deyənlər də oldu. Bir dənə söz deyəmiz, biz Samirə xanımı, haradasa dünən yox, sıra gündə kəşf elədik də, mən onun bu qədər güclü, gözəl şairi olduğunu bilmirdim. Biz Vahid müəllimdən şox yaşadıq həmin gecə. Mən deyəməsiniz, mən axşam danışıram ki, biz kəşf elədik o qəzəlləri bir gün, bax, mən danışan kimi, valla bu halda oluram. Görürəm, bax, buradan görürəm. Valla, o qəzəlləri dedim, deyir, elə yazıram. Adətən də bu cür ürəyə sahib olan o şairlər, elə doğrudan da onu çox göçürtmür. Yazır bir vərəqə, o vərəqdə də qalır. Bir şey dediyim. Olur ki, salfetkanın üstündə toyda yazıram. Hər atıram bilməyəm. Əmrə zat yazarsan, ha, bir də. Amin məlim. Qoy bir şey dediyim. Bax, belə insanlar fikir verirsiniz, həm də biraz emosional olur. Fikrini o dəqiqə deyir, belə deyək də gözləmir. Belə adamların ürəyi də təmiz olur. O dəqiqə, belə deyək də partlayır, ürəyində deyir, amma o tərəfdə və düşündüyünü danışır. Bilir ki, bəyənməyən olacaq, o deyir sizə o açıqlama məsələsində. Amma bu insan mövqeyi var da, deyir, mən belə düşünürəm, mən niyə dəyişdirirsiniz ki, mən belə düşünürəm. Və həqiqəti deyir özdə. Əslində qalsa həqiqəti deyir. Siz bilmədiniz, mən Samirə xanımla bir yerdə gələndə maşında İsmaillidən Bakıya kimi onun beynini çürütmüşəm. Deməli bir maraqlı bir... Bizdə bizi necə eləmişsən, onu deləyirsən də orada. Deməli qoy bunu tamaşaçılarla paylaşım. Bir maraqlı olay oldu, heç Samirə xanım, siz bilmədiniz onu. Tağım əllim avtomobili idarə edir, mən qabaqda oturmuşam, eynək gözümdə, telefonla oynayıram və arxada da bizim əməkdaşlar. Birdən orada bu qosfındıq satan uşaqların yanında dayandıq. Tağım əllim qosfındıq alanda dedi, mən sizi Amir Xəlildən tanıyıram. Bax, cümlələr belə oldu. Dedi, siz hüquqşünasınız da, hə? Siz hüquqşünasınız, Amir Xəlildən danışım da. Amir Xəlildən tanıyıram, Amir Xəlildə baxırıq sizə, çox yaxşı hüquqşünasınız. Amir Xəlildə belə danışdı. Tağım əllim çöndü ki, bəs bu oğlanı tanıyırsan mı? Dedi, yox. Özünü tanımadanca. Mənə dedi ki, yox. Nə qədər gülmüşük. Mən də yenə də eynəyək. Bir çıxar, dedim, axı, belə tanısa, belə də tanıyacaqlar. Biz elə bir şeydə baskaldı oldu da biz Vahid müəllimlə. Sizi tanıyırıq Vahid müəllim, verilişdə görmüşük. Dedim, mən o görmüşə, mən görməmsə. Ay, sağ olun. Dedim, sizi Vahid müəllim, Amir Xəlildə görmüşük. Bax, belə maraqlı olay olmuşdu. Keçək bu bürü mövzuları, Rasim müəllim, buyurun. Bir dəfə Yasamalda çay içirik o vaxt rəhmətli Məhluqa Sadıqova. Allah rəhmət eləsin. Səməndər Rızayev. Səməndər Rızayev. Ağalar Mirzə. Vasim Ələsgərov. Qayıtdılar orada, dedilər ki, bu qılaq verilişinə görə sizə minnətdarıq, sağ olun, onlara danışır. Hamımıza da belə deyək. Bu yoldaş kimdir? Ağalar Mirzə də redaktordur. Redaktoru tanımırlar. Yox, Ağalar Mirzə redaktor döldü. Ağalar Mirzə rəhmətliyə. Allah rəhmət eləsin. Redaktor idi. Allah rəhmət eləsin. Gözəl sənətkar idi. Hamısı gözəl idi. Bax, Rasim əlimin bir sözü vardı. Yeşunlaşdırdı siz. Mən çaylardan danışanda da demişdim. Rasim əlim hələ 7-8 il bundan qabaq da gedəndə o dağları göstərdi, dedi, həm inəyə xüsusi olaraq otlardan verirdik, deyil, bir zamanlar, deyilmi, Rasim əlim? Bu otu verirdik bu inəyə ki, görək bunun üstündə nə əmələ gələcək, nə xeyir olacaq? Bu otu verirdik, deyil, bu bir inəyə ki, görək nə gəlir xeyiri? Bax, bax, belə hallar olub, axsaqqallarda. Üstə gəl, deyil, biz otları yığmağa gedəndə bütün bədənimiz o cüzülərlə dolurdu. Niyə? Çünki təbii otlar yığırdıq. Yəni, o cür, bax... O vaxt ki, axsaqqallar indiki alimlərin gördüyü işləri görürmüş. Bir dənə son şey deyəm, saqqalardan üzr istəyirəm. Bir gün rəhmətli Habil ilə, o dəhşət adam olub da, dahidir də bu insan. Bilməyəm, hansısa dirijor adı yadımdansa, dirijorla bulvarda gəzirmiş. Hamı Habil müəllim, Habil müəllim, salam, salam. Nərman Əzmovuna. Bu Nərman Əzmovu heç kim salam vermir. Bu da bir nömrəli dirijordur, az qalıyam bunu hamı. Deyir, ha, Habil, başa düşmən, bu nə də hamı səni tanır, məni tanımır. Qardaş, onlar məni üzdən görlə, sən arxadan görlə, sən nə tanısınlar? İndi Amin bəy, sən Allah hesabı babırdan götürlər. Aydındır, amma... Arada eynə ilə çıxıb, rək ki, cəmat səni eynə ilə görün, tanıysın. Gözəl, davam eləyək, belə bir maraqlı ruhumuz biraz dincəlir. Götürün mikrofonu, özünüzü təqdim edin, zəhmət olmasa.
Adım Natiq'dir, Göyçaydan gəlmişim. Göyçaydan Natiq. Sizi salamlayıram. Aleyküm salam. Qonaqları da salamlayıram. Natiq yaş neçədir? Amir mən yaş 11. Nə? 11 yaş. Mənim 36. Həm uşağı soruşursunuz. Deyir, banu verişi var da bizdə Günel xanım. Rayonların birində çəkiliş edir. Aqsaqqalda soruşur, neçə yaşın var? Deyir, 195. Ha, deyir, onu çəkməklə o birisi də. 195. Deyir, o bilmir yaşını. Yox, deyir, 15 yaş. Hə, 15. Neçə yaşdır, 79. Deyir, o neçə? Deyir, 15. Deyir, onu çəkmədi. Onu çəkmədi. 95 yaşı var. İndi 11 yaşı var balanın, Allah saxlasın. Bir övladın var. Bəli, bir dənə. Hə, o xanımdan bir övladın. Sonradan ailə qurmuşsan. Bəli. Neçə yaşında belə evlənmişdin? 25 yaş. 25 yaş. Vahid müəllim deyir, 25-ə kimi sevirsən, 25-dən sonra daha 2 qat sevirsən. Və gəldin, ailə qurdun, neçə il bir yerdə yaşadın? 7 ay yaşadıq. 7 ay? Bəli. 6 ay yaşadıq. Qulaq asın, sizin ailə niyə dağıldı? 7 ay nədir ki? Problem oldu ona görə biraz. O da hörmətsizliyi elədi? Bəli, getdim, 2 dəfə gəlmədim. Hə, o cür hörmətsizliyi. Yəni, nə üstündə düşdü mübahisəniz? Açıqlamıram da o sözü yanım. Yəni, bu qardaşın başına gələn olaydı olur. Xeyr, xeyr. Olmuyor. Yaxşı, ailən dağıldı. İndi 11 ildir uşağı görmürsən və kömək istəyirsən bizdən. Bəli, bəli. Uşaq harada qalır özü? O, ola bilməm. Şahsoltanda olar Göyçayın kəndindən, bilməm Balaxanım. Məhkəmədə mən görüş vermir uşaq. Mən hər ay 100 manat aliment verirəm. Mən gedirəm, mən deyək ki, bizlik gör. Aliment verirsən mi? Bəli, hər ay 100 manat. Soruşacam, o xanım desə ki, ödəmir. Xeyr, xeyr. Çekləri hamısı yığırıq. Borcun yoxdur. Xeyr. Yəni, belə bir adam mən rast gəlməmişəm, ha, yəni bu studiyada ki, araşdırım, görüm borcu yoxdur. Çünki Allahım, mən görüb gəlmişəm bura. Mən nə yalan danışın sizə? Çeki kimə göstər? Çeki özümdə saxlayıram, hamısını yığırıq. Hər ay keçirəm. Hər qəbizləri qalır. Bəli, bəli. Aha, oğlanın adı nə idi uşağının? Uşağın adını onlar qoyub, Bayram. Onlar qoydu hətta? Bəli. Barışığı da elədin, dedilər, istəmirik. Çünki barışıq, mən nişanlı oldum, sizə mənbağa üzr istəyirəm. İkinci dəvə ailə qurandım, mən nişanlı olanda onlar barışıq istəyədi. Atam deyək ki, daha gez. Sən yaxşı, onda belə çıxır ki, 7 aydan sonra boşanma olandan sonra tez evlənmirsən. Boşanma olmayıb da bizdə, mən bizdə... Rəsmi nicah yox idi? Xeyr, xeyr. Yəni, atalıq vermişəm uşağa. Niyə bura? Yaxşı, bu boşanma deyək, mənlə boşanma da, mənəvi cəhətdən boşanma olandan sonra nə qədər keçişdə evləndi Natiq? 2 il gözlədim, 3 il. 2 il gözlədim. Sonra nişanda dedilər, gəl apar, sən razı olmadın. Razı olma, atamı demişdilər, atam çək apar verəndə, aliment kesinəndə, deyib ki, yox, daha gez. Onlar istəyirlər, bağlaşıq. Onlar istəyir, deyir ki, sən bizlə yaşayacaqsın. Bizlə olmaq istəyirsənsə, gəl bizlə yaşa. Hə, onlar onu deyir. Ümumiyyətlə, uşaq dünyaya gələndən görməmişsən. Xeyr, 11 il. Uşaq da sizi görməyib. Xeyr, xeyr. Məhkəmə gəlir, məhkəmə uşaq mənə göstərdim. Məhkəmə necə göstərsiniz? Yox, bir dəqiqə, məhkəmə o işə baxmıraq, boşanma vaxt. Görün, nədirəm? Nəyəcə bugünə kimi bir adamdan məsləhət almamışsınız və o sizə deməyib ki, uşaqla ünsiyyət hüququnuz var və bununla bağlı məhkəmə müraciət eləyə bilərsiniz. Ailə məcəlləsində 61-ci maddə var, o hüququ sizə verir. Və siz nəyəcə bir addım atmamışsınız? Gelir məhkəməyə, məhkəmədə yox. Yox, düzgün iddia olmayıb. Biz, Tağım əlim, bu işi də götürək öz üzərimizə. Vallahi mən götürməyə, bax, bu dəqiqə hə deyirəm. Sadəcə məsələ bilsin nədə, amma 11 il uşaq doğulanan atanı görməyibsə, bax, o maraqlıdır, onu fikirləşirəm ki. Birdən yaxından buraxmaz, heç kimdə uşağı zorla, qışqırda-qışqırda, ağla-dağla da atanın yanına verməyəcək. Bax, bu məsələ var. Xanımın adı nədir? O heç bilmir ki, ata kimdir, uşaq atanın üzünü görməyib. Kərimova Fəxriyə Nərman qızı. Mən ad deyirəm, siz tam hər şey deyirsiniz. Fəxriyə. Bəli. Fəxriyə xanım ailə qurub. Onu bilmirəm. Bilmirsiniz. Demirlər də. Yəni, bu uşaq necə görüşəcək sizinlə? Bir düşünürsünüzmü? Bəlkə də, bəlkə də. Bəlkə o kiməsə indi ata deyir o uşaq. Başqa birinə. Adətən elə eləyirlər. Əgər doğrudan da ailə qurursa ikinci dəfə, onda çalışırlar, ona ata desin. Yəni o uşağı travma vermək lazım deyil. Mən araşdırım, ondan sonra əgər... Biz araşdıraq, düzdür, ondan sonra qərar verir. Araşdıram, sizinlə işinizi məhkəməyə yönləndirərəm. Amma çox maraqlı məqam budur. Bir də xanım gözəl sual verir. Mən üzr istəyirəm, siz eyni rayonda yaşamırsınız. Xeyr, mən Bakıda qalam, Ramanda. Yox, bir Göyçayda valideyninə kimsə yaşayan bir qovunuz yoxdur. Var, var. Örgənsin də o. Yəni, bunu örgənmək belə mi çətindir ki, 11 ildir siz övladınızı görmürsünüz? Aliment verirsən, ödəməlisiniz, görməlisiniz. Aliment verirsən, bir əl altdan örgənərəm ki, mənim uşağım kimin himayəsində yaşayır. Alimentə görə həbs edilmişsiniz? 8 dəvə, 5 dəvə, 3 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 də
Bəli. 8 dəfə həbs olmuşsunuz? 8 sutka, 5 sutka, 5 3 sutka belə gecikməm o balmet, amma hamısını vermişəm amma. Mən bir öldüyüm günü bilirəm. Yaxşı, deməli ödəməmisiniz. Onu mən deyərəm. Aa! Altın dəmir üstün dəmir olanda. İskəndər Makedoniyalı elə demişdi, elə də olmuşdu axırda. Deməli, həbs edilmişsiniz, sonra aparıb tam bağlamışsınız. Həbs edilmişsiniz, aparıb bağlamışsınız. Yaxşı, bu həbs ediləndə alimentə görə bu uşaqla görüşü də istəyərdiniz də? Deyərdim, məlum, deyərdim. Deyər ki, biz ilk dövür, mən deyərdim, mən ilk dövürdüm. Qardaş, icra məmuru ona baxmır, axı bu icra məmurundan istəyib ki, qardaş, mən pul ödürəm, məsələn, uşağımı göstərəm, o deyir, o işə mən baxmıram, verin məhkəmədə iddianı, kaş Amma mən belə, mən amma düşünərdim ki, Tağı müəllim, bilmirəm, razı olarsınız, olmarsınız mənimlə, bir hüquqi tərəfdən Tağı müəllimə müraciət edirəm. Bu mənim şəxsi fikrimdir. Mən amma çox istərdim ki, bax, bu alimiyyətlə bərabər bir icra məmurlarına bu hüquq da verilsin. Hüquq məhkəmədən kənarda, məsələn, məhkəmənin də bildiyi hüquq da verilsin ki, uşaqla görüşü də bir, belə deyək də, o polislərdə necə münaqişəli ailələri qeydə alırlar, barışıq üçün, məsələn, hansı icra qurumunda bir Aqsaqqallar Şurası. Bu icra məmurunun da bu hüququ olsa, məncə, bu biraz deyər də, məsələn, deyər, pul şirin şeydir. Deyər ki, uşağı gəl göstər, Amma mən başqa şey təklif eləyərdim. Elə boşanma zamanı, nicahın pozulması zamanı qoy o biri tərəfə heç olmasa, ünsiyyət hüququnun vaxtını da bildirsinlər ki, bax, uşaq anada qalır, amma ata da həftənin 3 gündür. O da maraqlıdır, o daha yaxşı olar. Məncə, icraçı zəngi eləsə ki, icraçı zəngi eləndə, məsələn, Fəxriyə xanım, alimentin yerdə qalan 1000 manatını da ödəyir, amma siz uşağı görüşdürmürsünüz. Gətir burada bir görsün. Bax, bu prosedur, yəni bir də məhkəmələrin, yazı hakimlərin üstünə inanın, 10 dəqiqədən bir məhkəməyə keçən hakim var. 10 dəqiqə bu hakim. Mənim üçün də çox maraqlıdır ki, bax, bu 7 ay sürən ailə, birincisi burada nəsə səbəb başqa bir şeydir ki, o 7 aydan sonra xanım gedib, özü hamilə-hamilə, özür istəyirəm. Və o uşağı da günü bugünə qədər göstərmir. Mən şəxsən bir şey deyirəm, əgər o aliment verməyib 8 dəfə o onların cəzasına görə neçə müddətlər isə, belə deyək də, əziyyət çəkibsə, elə valla o xanım acığından, hirsindən, heç göz... Əgər sən uşağı saymırsansa, aliment vermirsənsə... Mən düşünürəm ki, mən düşünürəm ki... Axı, uşaq istəməyib, istəsə verər aliment. Qarşı tərəfi özləri də biraz humanizm göstərsin, biraz Allah tərəfi addım atsınlar. Nə oldu bunun pulunu ala bilirsən, pulunu tələb edə bilirsən? Pulu məcburiyyət qarşısında qalıb verirlər. Pulu da zorunu aldılar. İstəkdən vermirlər. Mən üzr istəyirəm, bilirsiniz, mən bu qardaşının haqqında nə belə gördü, danışığından nə hiss elədim. Yəni, 11 il ərzində bir ata olaraq siz özünüzdə bir məsuliyyət hiss eləməmsiniz ki, mənim yarı canımdır da. Övlad nə deməkdir? İnsanın yarı canı. Mənim yarı canım küçədə qaldı. Gedərəm Göyçayda. Məcburi şəkildə. Gedərəm Göyçayda onların döngəsində yatarım ki, uşaq çıxanda baxın. Mən üzr istəyirəm. O aliment ki, verirsə, o pulun acığına, elə bir ki, siz o xanımın acığına uşağı görmək istəyirsiniz ki, bax, mən acığa indi uşağımı görmək istəyirəm. Bilirsiniz ki, xanım sizə uşağı göstərmək istəmir. Və niyə bu 11 ildə bir ata kimi, deyək ki, xanım ölməlidir, nə bilim, yararsız bir anadır. Və sizin içinizdə bir gəlməyib atalıq hissi ki, gedim evladımı görüm. Deyir, sizə demişəm, ay qardaş, hüquqlarınızı bilin də demirsiniz. Yazılı şəkildə məhkəməyə müraciət edirsiniz ki, mən alimenti ödəyirəm, hüquqlarım var, haqqım var, övladımı görmək istəyirəm. Deyirəm, gedirik, valla gedirik. Vəkil tutun qardaş, o iş görsün. Yəni, özünüz ola bilsin. Vəkil tutun deməyək, vəkili deyirsiniz. Yox, əvvəl deyirik, bu gündən sonra demirəm mən, əvvəl. Biz bu görüşlə bağlı addım atacaq. Sabah istəyində ətrafı məlumat verəcəyik. Dəhşətli bir olay var, çox dəhşətli. Mən deyən ana. Bəli, bəli, dəhşətli olay var. Belə övladlar olması bir valideyin üçün. Ağlamayın, siz ağlayanda. Səbirli olun, danışacaq. Əslində, bax, bu vəziyyətə gətirib çıxardanlar utansın. Bir qalxın tamaşaçılarımız görsün sizi. Sabah danışacaq ki, dəhşətli, çox dəhşətli. Bax, bu yaşda ömrünün bu çağına gəl, yenə də əziyyətlər gör, yenə rahat yatma, yenə, bax, nədir axı günahları? Nədir? Düzdür, biz bəzən deyirik, insan cavanlığının qurbanı olur, məsələn, etdiyi səhvlərin qurbanı olur. Amma bəzən istisna hallar da var ki, bu istisna halları hələ biz bəlkə də ölüb gedəndən sonra çıxardacaq, ortaya sual verəcəyik ki, məsələn ki, orada bəs bu ananın günahı nə idi? Bax, məsələn, o zaman səbirli olun, neçə övladınız var idi? Dörd, dörd, dördü də eyni. Hər şey eləmişsiniz, amma qədrinizi bilmədilər. Yox, sabah, sabah. Yox, indi bircə şey deyim. Xanım,
Bircə şey deyim. Bax, onda səhv eləyibsiniz ki, hər şey eləyibsiniz. Vay dədə, vay, vay müəllim, Allah and olsun dəyişəsiniz ya. Eləməyəndə deyəcəksiniz ki, valideyn niyə eləmədi balası? Bəzən, bəzən, hətta insan məhəbbətdən ölür. Məhəbbətin cəzasını çəkirəm, deyir. Vay, vay, dəyişət sözdür. Dəyişət sözdür. Əyləşin, ağlamın, əyləşin. Vaxtımız çox azdır. Lalə, mənə son məlumatı verin, zəhmət olmasa. Gülarə ilə bağlı İnstagrama mənə nə qədər yazıblar. Yeri gəlmişkən İnstagramda gələn xoş mesajlara görə minnətdaram, oxuyuram, bəyənirəm, təşəkkür edirəm. Amil Xəlil səhifəsi yenə də aktivdir. Amma sizlər müraciətlərinizi də ünvanlaya bilərsiniz. Nəsə xəbər varmı? Zəng yoxdursa bir sabah mütləq. Mütləq sabah bu məsələ ilə bağlı, həm biləcəri məsələsi var, belə deyim, önümüzdə. Həm sabah Şəmkirdə, vay, vay, unutmuşdum. Anonslara vaxtımız çatmır, təqdim edəcəyik. Şəmkirdə baş verən ana ilə görüşlə bağlı da xəbərimiz olacaq. O cümlədən Tərtərdə. Tərtərə getdi bizim Lailə. Bizim əməkdaşımız, müxbirimiz Lailə Tərtərə getdi. Cahidlə Aysənin hətta bir bıçaq söhbəti çıxıb ortaya, sabah ilə Cahidgil də burada olsunlar. Bu nə bıçaq çəkməkdir bir-birlərinə? Yəni, o vəziyyətə gəlib çıxıb. Olay o yerə gəlib çatıb, təsəvvür edin. Amma biz, təbii ki, başqaları kimi yenə də deyirəm, tərifləmək olmasın, sizlər şahidisiniz ki, biz hər məsələnin, indi məsələn bir rayon var, gələcəyindən o rayonun adını çəkmirəm. Biz Tağım Əlimə demişik, bu bazarda ora komanda olaraq getməliyik, həm o çəkilişimiz də etməliyik. O cümlədən, bax, Cahidlə Aysənin olayı. Onun da işini həll etdik. İndidən qoy onu deyim. İllərlə, neçə ildir davam edən bu məsələyə də bir nöqtə qoyduq. Bu qardaşlarımıza da kömək edəcək Allahın köməkliyi ilə. Və yenə də saat 11:00-da Space televiziyasında sizin də məsələdən xəbərim var. Narahat olmayın. Yaxınlaşa bilərsiniz. Mən yeri gəlmişəm, bunu da deyim, sağollaşacağım. Bölgələrdə olan vəkillərdən mənə çox yazırlar. Mən yenə də sözümün üstündə dururam. Bəzən deyirəm, vaxtlar olmur. Əgər bölgələrdən bizi izləyən vəkillər və vəkillərin qohumları, ola bilə vəkillər izləmir, bizdə təmənnasızdır. Yetər ki, siz, məsələn, bax, bu nə oldu adı, yadımda, Natiq. Natiq buradadır. Fərz edin ki, Natiqin bir məsələsini həll edirsiniz. Biz heç bir ekspertə demirik ki, özünüz başa düşdünüz, filan şey ödəyin, filan şey. Yanımızda olun, biz də Space, bax, sizə şərait yaradır. Bütün bölgələrdə olan vəkillərə səslənirəm. Biz məcburiyyətə çıxmırıq, belə deyək, mövzumə çıxmırıq. Mənə yazın İnstagramdakı vəkiləm, mən biləcəm nə deyirəm. Yəni, gəlin, qoşulun bizim komandamıza. Bütün vəkillərə bugündən qapılarımızı yenidən açıq elan edirik. Vəkillər sayımız 20-dir, artıraq bu sayı. Salamat qalın, sabah 12:00-da görüşərik.